Bəli, biz başladık ve bizimle sende bugün neler baş verecek? Düz 82 gün. 82 gündür yoxa çıxan Zümrüd xanım. Arda ola bilər. Artık 82 gün. 82 gün az bir müddət deyil. Ne baş verdi, neler oldu? Birazdan Anna da studiyamıza gələcək və ətraflı burada müzakirələrimizi aparacaq sizlə bərabər. Və mən burada Ceyran'ı görürəm. Ceyran özü ağlaya-ağlaya dünən gəldi ki, o çox böyük şiddət görüb evdə deyəsən. Elə deyil, elə deyil. Mikrofonu götür Ceyran. Döyülmüsən deyəsən. Əvvəla hamımızın axşamımız xeyir olsun Zahir müəllim. Hamımızı salamlayıram. Dəyərli ekspertlərimizi, dəyərli insanlarımızı salamlayıram. Bütün verilişdə olanları salamlayıram. Bizə baxan izləyiciləri. Vallahi söz tapıb deyə bilmirəm. Niyə? Düşdüyüm vəziyyətdən. Bura gələn günü Çərşənbə şənliyində də, yəni bayram şənliyində gəldik, getdik. Oradan gəlib gedəndən sonra bilmirəm nə baş verdi, bilmirəm nə oldu. Aydın dedi, bu dəqiqə çıxmalıdır bunlar buradan. Bəli. Sən də çıxdın. Dalaşdınız səhərə mı, döydün mü səni? Yoxsa... Səhərə qədər dava, qırğın, yanı söz, söhbət. Heç nəyə mən gizlətmirəm, heç nəyə də özümdən demirəm. Səhər saat 4-ün yarısı idi, 4-ün yarısı idi. Dedi, çıxmasa, nə bilim, nələr olar, nələr olar. Çıxmalıdır bu dəqiqə. Çıxdı çölə qışqıra-qışqıra qapıya, o qaldıqları yerdən. Mən də başa düşürəm, yerləri dardı, belədi, elədi. Mən o dərəcədə səviyyəsiz adam deyiləm, mən onu başa düşməyəm ki, bu cavan ailədir, yerləri yoxdur, belədi. Hamıdan qabaq mən orada qalmışam, bilirəm necə yerdir. Gedib də çəkiliş eləmişsiniz iki dəfədən. Yəni, mənim bir o qədər dəyərim yox idi ki, öz də onunla bir gün qabaq mən onun nə istəyib, istədiklərini eləmişəm. Allah şahidimdir, özü danır, dansın. Ceyran xanım, sən niyə çıxıb getmirsən Sabirabada? Gedəcəm, nabata görə dayanmışam, nabata görə. Adı yəni nabat da, gedin, ged Sabirabadda yaşa da. Gedəcəm. Ged qal da, yəni yerin, nabat da öyrənsin, lap Sabirabadda mərkəzdə bir dənə, nədir, lazer yerində geçir, işə düzəlsin. Tamam olmayıb, ay tamam olsun, sənəti əlinə alsın, ged gedin. Ged də, yəni başın bırax da bu insanların da, çıx ged, gəşək Sabirabadda. Yox, mən tacı onlarla qutardım, yəni aslan balamdır, mən... Mən aslanı heç vaxta atmamışam, onun tərəfdaşları var, orada girirlər zanlıya, ağızlarına gələn deyirlər ki, sənə aslan lazımdır, üzr istəyirəm hamdan, sən neynirsən Ceyranı, neynirsən nabatı. Yəni bu qədər mi? Bunun heç bir valideynləri, bunun bir böyükləri baxmır, görmür ki, Ceyran zülmünə bala saxlayıbdır. Aydın, sən dünən gəlmişsən, sən ananı, bacını, qardaşdan eləmə. Qalırsan, tək qalırsan. Onsuz da sən tək qalırsan. O sualı oğluna sənin, verir. Sənin ixtiyarın yoxdur. Mənim oğlumu o dərdə salmışsan. Mənim oğlum çörəkdən düşüb, sudan düşüb, qupquru quruyub, el oba hamı da görür. Hamının yazığı gəlir astana. Zahir müəllim, mən yəni nə deyim, söz tapıb deyə bilmirəm. Yəni ürəyim doludur, amma danışa bilmirəm. Danışa bilmirəm. Dünən axşam da bizə hədə gəldi, Gümüş adında bir xanım hədə səslər atıb. Deyir, əgər siz Aygünü tək görmüşsünüz, mən Aygünü aparıb saxlayacağım, nə bilim, neyinəyəcəm. Aygünlə əl çəkin, qoyun rahat yaşasın. Mən deyilə, bax, bu efirdən deyirəm mən səsimi. Gümüş xanım, sən hicab bağlamışsan başam. Qurban olum Allaha. Allahın xəbəri yoxdur, o hicabın altında nələr yatır. Sən gəlmirsən kimisə ailəsini dağıtmağa, sən gəlmirsən kimisə anadan, baladan, əziz gündə məni çölə atan qızı dəstək olursan, sən deməkdən ay bala qanmırsan, qandıraq səni, yola gətirək səni, o onun anasıdır, o onun bacısıdır, dar günündə, yaman günündə, aslanın yanında kim olub? Nabat olub, Ceyran olub, xəstə canı ilə. Əskəriyə gedib sürünmüşəm dalınca. Balamdır, eləməliyəm, borcumdur, ana borcumdur mənim, valideyn borcumdur. Boynumun yükü de o benim. Ama bu kadar olmaz. Qıraqdan ona o kadar dəstək olurlar Zahir müəllim. O kadar onun ayağının altında taş koyurlar ki.
Sən düz eləmsən, sən yaxşı eləmsən, Ceyranı çölə atmalısan, Ceyran bu günə qalmalıdır. Özüm də qəşəb bilirəm, onların çoxunu da tanıyıram kimlərdir. Hətta çəkirlər evlərinə, örgədirlər, qoyma yaxına. Nə bilim, Allah baxır göydən. Ən azından o əziz gündə mən bişirdiyim o yeməkdən nə mən yedim, nə mənim o balam yedi. Bizim çörəyimizi zəhər elədi yağışla, məni saldı çölə. Səhər saat 5-ə işləmiş, nabas zəng eləyib, Nicara, Esmiran, Allah balalarını saxlasın. Allah onlara da, sizə də dəyməsin, vallahi billahi. Yəni, mən qohum qardaş qoltuğuna getməkdən Esmira gələ tərəf sığındım, getdi. Nicar dedi, gəl, Ceyran xala, gəlin. Mamam da deyir, gəlin. Biz səhər saat 6-ya işləmişdi, biz getdik, çatdıq Xırdalana. Yağışla, özünüz də gördünüz, zülüm-zülüm yağış yağırdı. Aslan taksini tutdu, pulunu da verdi. Dedim, bala, sənə görə çıxıram burdan. Çünki sənin əlindən bir xata çıxar. Balama görə çıxdım. Məni tutdu, itələdi, çırpdı stolun yanına. Az qalmışdı, əgər qız tutmasaydı, nabat məni tutmasaydı, bəlkə də başım dəyərdi, bəlkə də ilə əcəlim orada bitərdi. Nə olardı onda? Yəni, bunları anası, atası məndən danışa-danışa, danışdığı yerdə indi bizi atıblar bloka. Blokluyublar bizim nömrəmizi. Mən sözümü çatdıra bilmirəm onlara. Mən demirəm, pis valideynlər var, getdim evlərinə, apardım. Ay gün, sən apardım, ata-anam barışladım mən. Halbuki sənin anam burada qoymurdu getməyə. Qoymurdu, hamısı sahildiydiniz. Anası istəmirdi o gedirlər. Onlar barışdılar mı bir-birlərinə? Mən apardım. Aygünün mən şəxsən, mən deyirəm, pis deyirəm, apardım atasının yanına. Zəng elədim, dedim Sevinç xanım. Qapını aç gəlirəm, yaxın deyəm. Halbuki hələ biraz vaxt var idi. Mən götürdüm, gəldilər mənim yanıma, mənlə götürdüm, getdim. Aha. Barışdılar əlqərəz. Bəli, bəli, gedirlər, gəlirlər. Tamam. Hətta belə... Yeni sən qaldın qıraqda da yenə. Mən qaldım, pis oldum qıraqda. Bəli. Yaxşı oldu sənə. Bəli, düz deyirsiniz. Haqq oldu sənə. Düz deyirsiniz. Gözəl oldu. Düz deyirsiniz. İncimə. Mən hamıya haqq qazandırıram. Hamıya da sağ oldu. Belə əlla oldu sənə. Heç kimdən burada narazı deyilir. Heç belə, yox. Bəli. Yəni, bilsən nətərdi, elə şeylər var ki, Allaha qurban olum. Gərək onlara qərar verməyəsən. Verdinsə, bax, belə olmalıdır axırı, nəticə etibarilə. Sən də heç incimə ginən, heç pis də olma ginən, zaman elə gətirəcək bu, indi biz müqəddəs bir ay yaşayırıq da, Ramazanın həm də olsun Allah'a 24-cü günüdür. Allah güc-qüvvət verdi və biz bu orucumuzu tuta bilirik, şükür Allaha, həm də olsun Allaha. Sən onu biləsən ki, bu oruçluqlar günündə, bu, bax, bu Ramazan günlərində də ana haqqını, övlad, valideyn haqqını tapdalayan bir kimsənin ruzusu, bərəkəti olmaz. Vəsilənin də övladlarına demək istəyirəm, xeyir tapmayacaqsınız. O qadın hər kimdirsə, onun anası bura gəldi, dedi, mənim qızımın qeyrətindən bütün kənd, el, oba danışır. İndi bir nanəcibin birinə rast gəldi, bir nanəcib idi də onun həyatında. O başqa bir məqamdır. Amma bir övlad kimi siz onun haqqını əgər tapdalasanız, Allah sizə o dəyəri, xoşbəxtliyi verməyəcək. İnanın, verməyəcək. Bir ananı bu qədər sındırmaq olmaz. Boynuna gəlim, ürək dözmür bu həsrətə. Anam gəl, yandı bağrı. Batıgöz xüsusi sponsorumuzdur. Batıgöz klinikasında Ramazan bayramına özəl icbari tibbi sığorta ilə Alman sağlamlıq zəyisli insanlarla katarakt əməliyyatı tam ödənişsizdir. Batıgöz klinikasında 60 yaş və üstü pasiyentlərə göz müayinəsi aprel ayının sonuna qədər ödənişsizdir və öncədən yazılmaq mütləqdir. Bir göz ağıllı linzalarda 2500 manat yox, 1000 manat olacaq. 012-310-4033 telefon nömrələridir. Almarketlə Visa ilə al hədiyyələr sənin olsun. Tirajlı stimullaşdırıcı lotereyaya başlayıb gündəlik alış-verişlərinizi böyük hədiyyələrə çevirmək istəyirsinizsə, istənilən
üzərindən Visa kartla sizə yaxın al market mağazalarına gəlin və ASB post terminalı ilə etdiyiniz hər 15 manatlıq bir dəfəlik sərfəli alış-verişlərdə 9 tur boyunca 37 müxtəlif hədiyə qazanma şansını əldə edin. Ən böyük hədiyə 100% elektrikli avtomobil Lip Motordur. Rəhmə Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzinə təşəkkürümüzü bildirik. Osteoxondroz, əzələ spazmı, onurğada disk yırtıqları, protruziya, üçlü sinir və üzü fişlərindən əziyyət çəkənlər, bel, boyun, çiyin və diz ağrılarından şikayətçi olanlar müalicə üçün gedəcəyiniz bir ünvan Rəhmə Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzi 07400-0100 telefon nömrələridir. Və referans, allergiyanız varsa, nəyə qarşı olduğunu bilmirsinizsə, artıq referans laboratoriyalarında aparılan allergik reaksiyaların diaqnostikasını yeni Alex 2 test vasitəsilə allergiyanın səbəbini tam öyrənə bilərsiniz. Bu test eyni vaxtda yüzlərlə allergeni yoxlamaq üçün nəzərdə tutulub və hər bir göstəricisinin düzgünlüyünə zəmanət verilir. Uldu 00-33 telefon nömrələridir və gəldik Kəpəz Hospitala, maşallah. Müasir səhiyyə sisteminin bütün faktor və meyarlarını özündə əks etdirən, beynəlxalq standartlara cavab verən yüksək səviyyəli xəstəxana. Anna, gəldin, hadi. Yavaş qoydana onu ora. Bu yanına sana kömək olsun. Kəpəz Hospitalda həmçinin sağlamlıq risklərini qiymətləndir. Adamı gətirib elə mi qoyarlar? Allahına qurban olum. Yox, Anna'nı gətirdi, nə tər qoydusa ora, qoy, rejissorumuz versin onu. Gətirdi, qucağına tər atdı ora, getdisə, gözümün bu tərəfiylə. Təbriz, sağ olsun valla. Bir daha Kəpəz Hospitala təşəkkürümü bildirmək istəyirəm. Müasir səhiyyə sisteminin bütün faktor və meyarlarını özündə əks etdirən, beynəlxalq standartlara cavab verən, yüksək səviyyəli xəstəxana olaraq fəaliyyət göstərən Kəpəz Hospitalın peşəkar həkim və personal heyəti sizin sağlamlığınız üçün çalışır. Kəpəz Hospitalda həmçinin sağlamlıq risklərinin qiymətləndirilməsi üçün xüsusi check-up proqramlarından fərdləşdirilmiş üzvlük sistemlər təklif olunur. Tibb sahəsində ən yeni avadanlıqlarla pasientlərə individual yanaşma və yüksək xidmət məhz Kəpəz Hospitalda 055-990-0088. Təşəkkürümüzü bildiririk. Anna, xoş gəldin. Xoş gəldin. Neçə gündür gəlmirdin. Həqiqətən də biz narahat olduq sözün açığı. Əslində, sənin narahatçılığını da başa düşməyə... Mən hətta malcəmi də özümlə götürüb gəlmişəm ki, sonra deyirlər ki, yalandı. İynə dərmanlarım nəyim var, onu da götürüb gəlmişəm. Anna xanımın anasını axtarırıq. Bəli. Burada sağdan soldan hücuma keçən insanlar zaten bir-birinə münasibətin egolarını qoyub ortaya, həqiqi hədətdən bizi yayındırırlar. Mən başa düşürəm, danışmaq lazımdır, ifadələr, izahatlar verilməlidir və onun içində biz ekspertdə biz tapmalıyıq. Amma bütün hədəf yönəlir bunun şəxsi həyatına, həyatında olan oğlana və onun ortaya çıxıbmaq, belə deyək, şantaj olunmasına və belə deyək, bu və digər formada onun uzaqlaşdırılmasına. Mən bir insan kimi, bir ziyalı kimi, bir vəkil kimi, bir hüquqşünas kimi düşünürəm ki, Rafiq müəllimin sözlərində həqiqət var, Mehriban xanımın sözlərində həqiqət var. Biz əgər sizlə biz əl-ələ verib bu xanımın, bir Azərbaycan vətəndaşı 82 gündür yoxdur ortada. Bunu axtaraq, yoxsa hansısa bir jurnalistin, hansısa bir bu işə müdaxilə edən şəxslərin qarşılıqlı münasibətlərini biz ortaya qoyaq. Olmaz belə zaten. Çox maraqlıdır ki, o insanların məsələsi niyə ortada müzakirə olunmalıdır ki? Çünki Anna xanıma kimsə kömək eləyir, Rafiq bəy kömək eləyir, Mehriban xanım götürmür. Mehriban xanım kömək eləyir, mən götürmürəm. Ad günü keçmişsən, sağ ol, sənin məcburiyyətin vardı. Falan şey eləmişsən, 200 manat verdim, bir deyir motor vurdum, bir deyir kasarka vurdum. Valla eləməzdiniz. Yəni, hamı Anna'ya eləyirsə, təsəvvür edin, biz də Anna'ya eləmişik. Onda duraq hər iki dəqiqədən bir deyir ki, mən Anna'ya bunu eləmişəm, mən Anna'ya bunu eləmişəm. Yüksək səviyyədə insanlara bu qədər paylanır. Qardaş, eləməyin, sizi nə məcbur eləyir? Anna kimi bu həyatda, Anna özü, öz TikTok səhifəsindən, öz Instagram səhifəsindən açıb, normal şəkildə oradan cəmaatdan pulunu qazana bilir. Yəni günlüyünü, dərmanına, iynəsinə, cəmaatın da rəhmi gəlir və dəstək olur. Könüllü zalim. Könüllü şəkildə. Bəli. Könüllü şəkildə. Qardaş, bunu məsələn, hansısa tiktokerlər oyun oynayıb qazanmırlar. Məsələn, birinə şir atırlar, birinə pişik atırlar, birinə nə bilim it atırlar, birinə nə bilim nə atırlar. Biz özümüz də tiktok açıb girəndə baxıram ki, nə qədər şey ürək atırlar, nə atırlar. Adama gəlir də, elə deyil. Bilmən alır. Anna'ya da belə dəstək olurlar. Nə var ki burada? Niyə də yox? Niyə olunmamalıdır ki? Onlar o adamlar zabit, təsəllim. İki ayağı olmayan bir insandır. Adamın iki ayağı yoxdur, beli tam açılmır. Adam sürünərək gəzir. Və adam nəylə dolanmalıdır? Necə dolanmalıdır, yaxşı? Ona olan köməkləri, bax, Rafiq bir şey diqqət edək. Kimsə kömək eləyir ona, başına qaxır. Zaten sonra deyək ki, mən olan yardım edən şəxslər dedim ki, bunun qonşuluğunda az təminatlı bir ailə var, alın çəkmirəm. Qarşısında başarır o ailələrin.
Niye ora kömək eləmirsiniz? Anne kömək eləmirsiniz. Beş şərt qoyular. Zaten bu düzgün yanaşma deyir ki. Zalim, əslində Anna xanıma xalqın təmənnasız köməyi daha gözəldir. Olmalıdır da. Bu bizim xalqımızın psixoloji xüsusiyyəti. Mərhəmət hissidir. Amma Anna xanıma qərəzli kimlərin isə yanaşması, onun sosial vəziyyətindən öz nüfuzlarını qoruması bizi də çaşdırır. O xanımı da bilmir. Ədavətini aparsın, anasını axtarsın və bizdən də inciyir. Və bizi o cür insanların, Anna xanımın üzərindən öz mövqelərini qoruyaraq bizi çaşdırmaları, hə, ola bilər ki, mən də biraz, indi Anna xanım əyləşib deyə birbaşa özünə hardasa bir insan olaraq bir üzr istəmək istəyirəm ki, hansısa bir sözüm qəlbinə dəyibsə, hansısa bir sözümü hiç başa düşübsə, amma mənim... Bu müqəddəs ayrı atdığınız bu adım, mən bilirəm, siz heç vaxt haqsız olmamışsınız. Amma haqsız olmaya üzr istəməyiniz Zarım, böyük amma mən onun anasını axtar. İnanın ki, baxın Zarım əlim, həqiqətən də hər birimizin işimiz çoxdur. İnanın, mən onun hər günü gözləyirəm ki, sabah gəlim, baxın, adamlar tapıram, dostlar tapıram, tanışlar tapıram ki, bəlkə o qıza bir köməyim dəydi, qoy söylesin mən, heç olmaz. Amma bir anasının sağından, dirisindən xəbəri olsun, bundan gözəl bir şey yoxdur axı. Amma səsim, sözüm biraz pis səslənir. Və yaxud da ki, mən, qarşıdakı insanın, axı bu mənim peşəmdir, digər bir insanların dediyi ilə siması düz gəlməyəndə, mən bilirəm ki, bu mənə alvadır. Rafiq bəy, sizdə ötürən informasiyalar ki var, ha? Hələ siz böyük şəxsinizsiniz, o verilən informasiyalar münasibətə belə fikir söylüyorsunuz. Sizdə atılan məlumatlar, verilən məlumatlar şəxsə mənə verirsə, mən də xanıma qarşı agresiv münasibət edirəm. Amma orada da qərəzli insanlar var, düzdür, mənə onlar ifidən sonra... Əslində, Rafiq bəyin Anniya agresiyası yoxdur. Yox, verilən məlumatlar. Başdan bugünə qədər söylüyor ki, baxın, nə söylüyor? Bax, biz bir insanın axtarışındayıq da, mən burada hoqqa durquzmuram, şov yaratmıram, görürsünüz, oyunlar qurmuram, qursam hər halda reytinglərim hansı kəllə çaxdı olar, bunu da bilirsiniz. Yəni, mən səsi Türkiyədən gəldi, İrandan gəldi, yalancı oyunlar səhnədə qurmuram. Yəni, ölülər mənə mesaj yazmır, dirilər mənə mesaj yazmır, qapı arxasında gizlənənlər, ruhlarla danışmıram, mən David Copperfield deyiləm. Mən sadəcə ora proqramımı aparıram. Dürüst, düzgün. Düzgün, dürüst. Adam gəlib, gəlib. Anasını axtarır, axtarırıq. Mövzular çıxır, çıxır içərisindən. Mən gəlib burada başqa söhbətlər eləmək istəmirəm. Və belə şeylər də mənə maraqlı deyil, əsla. Hər hansı bir rəqəm və reyting. Sosial proqramda reyting varsa deməli orada şov var. Bunu bir mənalı deyib altından imzam atıram. Biləsiniz. Və çünki bu insan taleyidir. Burada mən reyting necə əldə eləyə bilərəm? Bu insanın taleyidir. Faciəsi də anasını axtarır. Oturub anasını axtarır bu insanı. İki faciə. Bir anası, bir də özünün sağlamlığı. Bir özünün faciəsi. Özünün faciəsi. Məsələn, faciə deyilmi? Adam, təsəvvür eləyin ki, adam 36 il bundan əvvəl gedib uşaq qoyublar. Əlindən uşağı alınıb, xanımı aparıb qoyub uşaq evinə. 36 il bundan qabaq. 36 ildən sonra gəlib çıxıb ortaya ki, görək doğrudan mı onun övladıdır, yoxsa yox? Faciədir bu, insan faciəsidir. O məsələ zəhliyidir. Bu insan faciəsidir, başa düşün. Bugün hətta o ximiyoterapiyaya getməlidir, heç ona da getməyibdir. Ki, gedim, bəlkə oradan bir xəbər çıxar deyə. Bu insanların həyatı ilə necə oynamaq olar? Bu insanların həyatını necə şovlaşdırmaq olar? Necə əyləncəyə çevirmək olar? Necə ələ salmaq olar, necə burada yalancılıq etmək olar? Bu mənlik deyil, bunu məndən heç kim gözləməsin, lütfən. Kimsə məndən bunu gözləməsin. Və Anna, mənim səndən soruşacağım bir şeylər var. Soruşacağım bunu səndən əslində. Nədir? Bax, Ramazan günlərini yaşayırıq, yenə deyirəm, Allah hər kəsin içi özüm qarışıq. Tutduğumuz orucları Allah qəbul eləsin. Amin. Və Allah bizi şərdən, şeytandan, quru böhtandan və məkri zənəndən, hətta Quranımızda var, məkri zənəndən, qadın fitnələrindən qorusun. O insanlar ki var, fitnəkar qadınlar, fitnəkar insanlar, Allah onların şərindən, şeytanından və elə kişilər də var, belə kişilər də var, fitnəkar kişilər də var, Allah onlardan qorusun. Bax, Anna, mən səndən nəyi soruşmaq istəyirəm? Bu Ramazan günlərini yaşayırıq, son günləridir Ramazanın. Allah eləsin ki, bu müqəddəs günlərdə sənin anan tapılsın. Bizim müzakirələrimiz məhz bu yöndədir. Sizin evinizdə həmin gün başqa qonaqlar olubmu? Bizdə fəhlələr fəhlə olur, barı çəkdirəndə, ailəli olub, amma... Bilmirəm, 12-si olub, 11-i olub, onu bilmirəm. Amma qapımda fəhlə işləyirəm. Fəhlə yox.
Yox, başqa adam yox. Zar mənim. Və zaten mənim evimə heç kim gəlib getmir ki. Bir ailə mi deyək? Qonağınız olub mu? Ailə qonağınız olub? Ailə qonağım olub. Kim? Öz qohumlarımızı, qardaşımın yoldaşının xalası qızı, yoldaşı əri qapımıza. Onlar nə zaman getdilər? Onlar elə işim qutaranda getdilər də, barı bitdi. Amma bilmədim, ayın içəsi bizim hörgüb qutardı. Ondan sonra getdilər. O ailə neçə müddət idi sizdə idi? O ailə elə bir şey beton qoyulandan bizdə. Yoldaş? Yox, çoxdanla. Nə qədər müddət idi? Var, bir xeylaq var. Sizdən bir evdə qalırdılar? Yox. Gəlib gedirdilər, qonaq gəlib. Hər gün gəlib gedirdilər? Hər gün deyindir ki, işim olanda gəlib kömək edirlər, dəstək olurlar. Bu ailə üzvləri kimlər var idi orada? Qadın, kişi, uşaq? Yoldaşıdır, ər-arba, bir deyəndə balaca uşaq. Bir şey qulağından soruşa bilərəm. Yəni, təsdiqləyirsən ki, evinizdə ailə olub. Olub. Ay, sağ ol. Bu ailə nə qədər müddət idi ki, sizə gəlib gedirdi? Bir çox, 10 ildən yuxarıdır. 10 ildən yuxarıdır. Bəli. Son günlər tez-tez mi gəlib gedirdilər sizə? Sağ, mənim işim olandı, zəng eləyəndə, hə, altı xadın o, həmən insan işləyir, dəmir yolunda işçidir. Altı xadın o, işim olandı, gəlib görürlər. Hətta 10 yoldaş... Onlar harada yaşayırlar? Ucar rayonunda. Ucarda yaşayırlar. Ən son sizdən nə zaman gedib onlar? Ən son sizdən nə zaman gediblər? Mamanın itkin günündə də onlar mənim yanımda olub, axtarıblar, dalbadəşə, yəni bizdə olublar. O ailənin maşını varmı? Əlbəttə, öz qardaşın maşını var. Nədir o maşın? Maşından adım bilmirəm, amma qırmızı. Nə rəng maşındır? Qırmızı. Sovet maşınıdır? Xarici maşındır. Köhnə maşındır da. Sovet maşındır. Olar. Maşından adım ben, yani köhnə qırmızı maşın. 011'di. 011 markalı qırmızı maşın. 011. 011 markalı. Bunlar sizin evdə ayın 12'si nə zaman gəldilər? Sən zəhvurdun mu gəldilər, yoxsa onlar sizdə qalmışdılar mı? Yox, onlar heç vaxtı bizdə qalmayıblar. Gecəni qalmırlar sizdə? Yox, gəlirlər, gedirlər. Deməli, səhər gəlmişdilər amma. Bəli. Tezdən. Tezdən deyəndə mama itən günü, axşam evki yığdım, dedim mama itib, dedim nədən açdı, dedim hə, gəlməyib hələ. Ondan bir gün qabaq sizdə idilərmi? Bilmirəm, 12-si idimi yoxsa 11-i idimi, çünki hörgü qutarandan sonra onlar getdi. Bari, zavur qutarandan sonra onlar getdi. Onlar sizə maşınla gəlib gedirdilər? Taksi tutub gəlirlər, özün qardaşının maşını ilə gəlib gedirlər. Çünki sən onlara pul verirdin, işləyirdilər? Əlbəttə ki. Aylıq pul verirdin, yoxsa günlük mü verirdin? Günlük verirdin, yoxsa aylıq verirdin? Yox, verirdin, işinə baxırdı, hörgün qiymətinə baxırdı. Nə qədər olsa, pensiyam alanda, hə, deyirdim bu qədər. Vaxt əlimdə pul olanda verirdim. Ölçü ilə də hörgü işiydi. Başa düşürəm. Deməli, bu ölçü ilə bunlar hörürdülər. Yoldaşı hörürdü. Kişi xeyla hörürdü, xanım da yemək. Əri hörürdü, xanım da onun yeməyinə hazırdı. Bəli, yemək yat pişirirdi, qabları. Yəni, mən işimə dəstək olurdu. Vaxt da xanım bir də görsən, simet qarışdırıb ailəsinə verirdi. Fəhləli yoxdur da, tək başına o insan özü hörürdü. Fəhləsidir, ustalığı hamısı özü eləyirdi. Həm də yoldaş kömək edirdi. Hə, simet qarışdırmağı, hə, yoldaşı kubik yaddaşmağı, hə, həmən. Sizin hörgü bir gün qabaq bitmişdi mi, yoxsa anan itməzdən bir gün qabaq? Yox, hörgü qutarıncaq mən mamam evdə olub. Hörgü qutarıncaq mən mamam evdə olub. Gedirdi, gəlirdi. Hörgü qutarandan sonra mən mamam itib. Hörgü bitəndən sonra anan itdi? Hə, hörgü qutarandan sonra. Hörgü qutaranda da bu bisə ailə getdi sizdən? Hə, işlərim qutardılar, getdilər. Demək olar ki, hörgünün bitməyi, ailənin sizdən geçməyi, ananın da itməyi hamısı eyni günə təsadüf edir də? 13-ü mənim mamam itib də, indi o fəhlə insan bilmirəm, ayın 12-si o yoxsa 13-ümü, 13-ü yox, 12-si mi yoxsa 10-u, 11-i, bax, hörgü belə qutarıb. Ondan sonra sizə qalıb, gəlib getməyib? Yox, ondan sonra yox, axşam mamam, cəmaat bizə topalaşandı, hə, onlar da gəldilər. Onları sən özün çağırmışdın? Hə, mən özüm dedim ki, mama itib, zəng elədilər ki, ananına qarşısan, dedim, valla, millət var bizə yanı gəl. Axtarışa onlar da olub. Saat neçədə gəlmişdilər onlar təxminən? Axşam gəldilər, hava qaralırdı. 8-9 radələr olardı. Olardı. Yəni, hətta
Bizcə cəmaatdan o insan da axtardı mamanı. Düşdülər hər yerə axtardılar. O oğlan işləyən insan fəhlədir də, hə? Yoxsa ustadır? Həm ustalığı bacarır, həm fəhləlik. Yəni onun bacardığına görə cəlb edir. Nə olursa hə bacarır. Ya birinci hörgün başlayanda ağlına gələn oldu ki, bu adamı dəvət edeyim, gəlsin mənim hörgümə kömək eləsin də, hə? Hə də elə bir eyvanımın qabağı. Onu kim çağırdı sizə? Sən çağırdınmı yoxsa? Mən çağırmışam. Sən çağırdın. Hə, çünki ailə dostumuzu, qardaşımın. Hə mən dedim də sən. Bildim, qardaşımın, qardaşımın yoldaşının xalası qızının əridir. Yəni yad adam deyil, qohumdur. 10 ildir bu evə gəlib gedən adam. 10 ildir ki, sizin evə gəlib gedən adam. Xalası qızının əridir. Aydındır. Biz davam eləyəcəyik bunu, onlar da. Yəqin ki, bu barədə də davam eləmiyorlar. Problemdir. Hə. Hə, yəni ki, çünki biz bilmirdik o günə qədər ki, sizin evdə başqa bir ailə də olubdu, gəlib gedibmi deyə. Hörgü məsələsini də bugün bildik, tamam. Və Hüseyin doktorum, xoş gəldin mənim əzizim. Nədəlində raporlarla gəlmisən? Gəl görüm. Nə raporlardı bunlar? İki balamıza cavanın var, gəl əzizim. Yaxşısan? Hoş gördük, əlayam. Əlasan, maşallah. Mən də əlayam. Superin superiyəm. Belə mükəmməldir hər şey. Həmd olsun Allaha. Bu günümüzə şükürlər olsun. Bu günü bizə yaşadan Allahımıza şükürlər olsun. Gəlin görüm. Ey. İncəsən. Yadında qalmışam mən onu. Canı, Allah saxlasın. Doktorum, bu balamıza cavabın var sənin. Cəfərzadə Yusifdir. Siz bizə təqdim edəndə... Bu şəhidimizin qardaşı oğluydu da, yadıma düşdü mənim. Burada biz ilk dəfə görüşəndə autizm şübhəsi ilə bizə müraciət eləmişdilər burada verilişdə. Yeri gəlmişkən buradan qeyd edeyim ki, dünən 2 aprel Beynəlxalq Autizm günüdür. Və mən bütün insanlara buradan məcburam çağırış eləməyə ki, autizmi olan uşaqlara və böyüklərə biraz layal yanaşsınlar. Onlar da bizim bir parçamızdır, bizim cəmiyyətin bir üzvüdür. Bizdən biraz fərqlidirlər. O gün mən bir autik uşağın döyüldüyünü gördüm. Hansısa bir molda onu döymüşdülər, autizmdən əziyyət çəkən bir uşağı, gəncimizi, həqiqətən də bağrım parça-parça oldu, çox vəhşilikdir, yəni onu, biz bunu o qədər anlatmalıyıq ki, insanlara ki, bunların reaksiyası necə olur, yəni bunların rəftarı necə olur, bunu bilsinlər insanlar, buyurun hocam. Və valideynlər onları belə çətin məqamlar olduğu üçün cəmiyyətə çıxarmaqdan çəkinirlər və belə olduqca o uşaqlar cəmiyyətə çıxmadıqca biz o uşaqları görmürük və bizdə elə təəssürat yaranır görəndə ki, onlar nəsə... Amma qeyri-adi idilər, amma bizdən biri idilər və onların bir çoxunun yəni böyük əksəriyyətinin ümumiyyətlə heç bir zərəri yoxdur və bu keçici deyil, qorxulu deyil. Böyük əksəriyyəti müalicə olunandı, adaptasiya olunandı. Yəni biz onların yanında olmalıyıq. Autizm uşaqdır. Zaur müəllim, autizm sözünün ümumiyyətlə diaqnostikasında çox vacib bir məqam var. Autizm olan insanın ən vacib diaqnostikasının kriteriyaları var, meyarları var. Birinci meyarı kommunikasiyanın, yəni iletişimin olmamasıdır. Bəli. Və emosional reaksiyaların bu ikinci əlamətidir. Emosional reaksiyalarının çətin olması və yaxud da olmamasıdır. Yəni, baxın, gəl qucaqlaşaq. O məni başa düşdü, mənlə kommunikasiyaya girir və emosional reaksiyası adekvatdır. Bu demək ki, bu autizm deyil. Bu deyil. Belə autizm olmur. Amma biz müayinədə kağızı mən bugün çıxarkən işdən götürdüm. Çünki Yusifin epilepsiyası var sadəcə. Bəli. Epilepsiyasının nəticəsində də onun, belə deyək, bir balaca əqli sferasında İnkişafında ləngimə var və biz istədiyimiz, bəzən sual verəndə cavabı almayanda, eləməyəndə bizə elə təsir bağışlayır ki, onda autizm var, amma heç bu yaxın da deyil autizmə. Nə gözəl? Belə deyim, bu nə yaxşı informasiyadır.
ne de biz. Sadece olarak hastalıkların düzgün diagnostikası vacibdir. Yani biz bazen serebral iflici uşağına müracaat edirlər, serebral iflici değil. Veya da başka bir hastalığına müracaat edirlər, baxırsan ki bu serebral iflicdir. Yani diagnostika düzgün olmalıdır. Autizm olup olmamağının onun geleceğine, prognozuna heç bir aidiyyeti yoxdur mesele. O bize ait meseledir, problemdir. Həkimin problemidir, valideynin yox. Yani autizm deyil, bu yaxşı xəbərdir. Biz xəbərdə elə bir şey yoxdur. Elə yüksək funksional autizmlər var ki, o onlar cəmiyyətdə adaptasiya olunurlar və özlərinə çox yaxşı yer tapırlar. Yəni bunun müalicəsi ilə məşğul olacaq epilepsiyası ilə, epilepsiyası ensefalogramması düzələndən sonra ki, burada onun aydın müalicələrini eləyəcəksən. Bəli, və müalicə eləyəcəyik və epilepsiyası düzələndən sonra əqli sferası da yavaş-yavaş yerinə qayıdacaq. Yəni inkişafı olacaq bunun. Sən oğulsan, oğul! Ürək sən! Valla, oğulsan da, mən doğrudan fəxr edirəm öz doktorlarımla. Qürur duyuram ki, belə gözəl həkimlər məhz seçirlər bizimlə səni və bizimlə səndən gəlirlər, insanlara kömək eləyirlər. Bilirsən nə qədər həkimlərimiz var, harda olurlarsa deyirlər, zar, inan ki, deyir, ürəyimiz sənin yandadır, sənin yandan istəyirik. Çünki deyir, o qədər mərhəmət var ki o studiyada. Hamımız orada olmaq istəyirik, deyirəm. Valla, hələ ki, mənim yanımda olan insanlar mənim bəsimdirlər. Allah onlara dəyməsin və Allah onlara ömür versin ki, bax bu balalarımıza baxın, tam təmənnasız bir şəhid qardaşının balasını. Əmisi şəhid olub onun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bir qardaşının balasını biz təmənnasız öhdəmizə götürürük. Təşəkkür edirik. Buyurun, ana. Sağ olun, ana. Sağ olun, gözəlim, ürəyim. Sağ olun. Baha bir balamıza da cavabın var. Gəlsin o balamız da. Bax gör, kimləri yeritdin sən, kimləri ayağa durquzdun sən. Bu proqram nələrə nail oldu? Şükür Allaha ki, bugün mən ucqar yerlərə gedəndə, rayonlara gedəndə, kəndə gedəndə, harasa gedirəmsə, dünyanın harasına gedirəmsə mənə deyirlər ki, sənin xeyirxah verilişin, sənin o xeyriyə verilişin, sənin o gözəl mərhəmətli verilişin, sənin o insanlara yardım edən verilişin, kömək edən verilişin, səsküyün də olur, davan da olur, qışqır-bağırın da olur, ceyranın da olur, arzun da olur, çığır-bağırın da olur, bəzən emosionallıq da olur, amma sənin verilişinin kökündə xeyriyə dayanır, mərhəmət dayanır, insanlıq dayanır, dostluq dayanır, kömək dayanır, əl tutmaq dayanır. Şükür Allaha, bu günümüzə şükürlər olsun. Əyləşin zəhmət olmasa və doktorum, bizim bu balamıza cavabın. Ümit balamızın müayinələrini də elədik. Belə, klinik... O da bizim qazimizdir. Bəli. Müharibə veteranımızdır, bəli. Onun da ensefalogrammasını elədik və serebral iflicdir. Ən sadə variantıdır, aşağı paraparezi. Ən yəni 2x2. Sənin üçün 2x2. Yox, əstağfurullah, elə demək biraz düzgün. Aga, başını düzsün, görüm sən kimsən? Muci. Hala baxacaksın sən? Aga, düzələcək, narahat olma, anam. Bizim veteranamızın, bizim müharibə iştirakçımızın Kərimimizin balasıdır. Baxın, görürsünüz, bir şəhidin qardaşının balasını elə yola saldıq. Şəhid anasıydı bayaq studiyamıza gələn. Bir veteranımızın balasına belə əlimizdən gələni eləyirik. Ona görə deyirlər də mərhəmət vermişik. Ona görə deyirlər də bax, bu mərhəmət vermişidir. Ümid vermişidir, həqiqətən də. Allah səni görürsün. Ən qısa zamanda biz onun, belə deyək, ayaqlarına İğne vuracağız, onun tonusu boşalsın ki rehabilitasiya başlayaq. İğne vurandan bir 10 gün sonra ayaklar boşalır ve rahatlıkla rehabilitasiya başlayırıq. Çok... Sen böyle Hasan Hasan danışırsan, bu çetin mesele değil mi? Onu belə eləyirik, bunu belə eləyirik. Kardeş, bunu sen eləyirsən. Eşk olsun sənə. Ve benim doktorum, bizim hem nöropatologumuz, nevrologumuz, epilepsiyalar üzrə mütəxəssisim, serebral iflicilərin atası, kardeşi, dostu, əmisi, dayısı, her şeyi, ürəyi. İnşallah en kısa zamanda Ümit özü yeri yere gelir bu otağa. İnşallah. Bak teki gözünüzden böyle sevinç gözyaşları aksın bacım. İnşallah onun elinden tutup buraya yerde getirersen. Ve biz devam edirik. Hal-hazırda bizi izleyenler onu söyleyeyim ki Anna studiyamızdadır ve studiyamızda Tahir kişi, Arzuman bəy və bizim Tahir kişinin bacıları gəliblər ki, görəsən Arzuman 36 il bundan qabaq uşaq evinə aparılan Arzumandı mı, yoxsa yox?
həmin il qardı mı yoxsa yox? Evdə nə dedilər? Getdiniz evə nə söylədilər? Dedilər bir bənzərlik var mı sizə? Nə dedilər qohum əqrabalar? Mikrofona götürün görüm. Salam deyirəm hər kəsi. Evə çatan kimi hamı bizə dedi ki, yəni bənzərlik var. Yəni qan da çəkir. Da nə bilim. Tək olsun. Hə bilmək olmur amma ki tək olsun. Hələ bilmək olmaz ki, bu sizə gələndə sevinəsiniz, yoxsa sevinməyəsiniz. Hələ orasını da bilmək olmaz. Allahi billahi. Biz ya mahallənə toxuyasınız ki, bunu bizə hardan rücah elədi. Allah eləməsin, zahmə eləm. Yox, valla burada elə simalar görmüşəm ki, birinci belə gəlirlər, otururlar. Deyə Allah səndən razı olsun, nə yaxşı bizi tapışdırdın, qovuşdurdun, qucaqlaşdırdın, öpüşdürdün, yola saldın buradan. Sonra gəlirlər, deyirlər ki, Allah sənə lənət eləsin. Bunu hardan rücah elədin bizə? Mən o qədər belə adamlarla rastlaşmışam ki burada, həqiqətən də. Bilirsiniz, ən böyük tapıntıları da tapan bizimlə səndir. Ən böyük tapıntıları 50 ilin, 100 ilin, 98 ilin itkilərini biz tapmışıq burada. Bu unikal axtarışlardır, həqiqətən də. Bu möhürlənmiş bir proqramdır artıq. Adını, sözünü, brendini demiş bir proqramdır. Və bugün 36 il bundan qabağın bir faciəsi, əslində bir faciə idi. Arzumanın uşaq evinə verilməsi. Uşaq evinə verilməsi ilə üstündən keçir, üstündən 1-2 ay keçir, valideynlər gəlirlər həmin uşaq evinə, barışıb gəlirlər. Əslində Tahir kişi ilə xanımı küsüb ayrılırlar. Qadın uşağı doğur ata evində, aparır qoyur uşaq evinə. Üstündən 2 ay keçəndən sonra bunlar barışırlar, gəlirlər uşaq evinə ki, uşağı götürsünlər və deyirlər ki, uşaq artıq verilib övladlığa. Uşaq yoxdur artıq. Bax, beləcə Arzumanın taleyi həll olunur. İndi Arzumandırmı, Arzuman deyilmi, biz onu biləcəyik. Amma Arzumanı aparan qadının da müsahibəsi var. Əgər həmin qadındırsa. Bəstinin müsahibəsi var. Mən birazdan o bəstinin müsahibəsini sizə təqdim eləyəcəm əziz tamaşaçılar. Baxacaqsınız. Anna Gilin evində baş verənlər, həmin o ailə kim idi? Anna, əgər icazə versə, biz o ailəni də araşdıraq. Problem deyil. Mümkündür mü? Mümkündür. Bu sənin şəxsi həyatın deyil, bu sadəcə olaraq evində gəlib sənin hasarını görən, sənə yemək pişirməkdə kömək eləyən insanlardılar. Anna, mən elə gəlir ki, onları mən araşdıraq bir. Görək onlar kimdir? Tamamilə deyə bilərəm sizə ki, daha asan da olsun. Mən də deyə bilərəm, problem deyil. Yox, mən sizə... Əməkdaşlıq eləmək lazımdır. Əlbəttə, yəni ananızın tapılması üçün bizdə olan adi bir... Bilirsiniz, Zaur müəllim, mən Anna xanım... Yox, adlarını deyəndə ki, onu bilirik de kimlərdir. Bəli, bəli. Yəni Anna xanımın burada olmağına görə bir məsələyə toxunum, Zaur müəllim. Baxın, biz biraz geri qayıdaq. Saat 8-də və yaxud 9-da anası itmiş bir xanımın, Annanın, saat 12-də təşvişi və yaxud 12-nin yarısı təşvişi. Məndə olan məlumata və ehtimala görə, birinci dəfə olaraq Anna xanım anasını axtarmayıb. Anna xanım evlərində olan adamların anidən itməsini axtarıb və sonradan ayılıb ki, anam da yoxdur. Birinci anasını axtarmayıb. İndi əlbəttə ki, etiraz eləyəcək. Yəni, mənim dediklərimə... Etiraz yox. 12-də bir də mən canlıda olmuşam. Sadəcə elə bir ki, gün orta oldu. Yəni, elbə çıxdım ki, görəm mama yatardı. Gəlb içim və çaydan, çörükdən yemeyib. Tək mamanı mı axtardın? Ana, tək anana mı axtardın? Yoxsa həm də evində olan digər işçiləri? Yox, yox, bir dənə mama. Elbə çıxdım həyətə ya da yola ya da çıxdım. Həmən vaxtı onlar evdə deyil, deyil, deyil. Yox, yox. Mən bir sual vermək istəyirəm, üzr istəyirəm. İndi yenə də düşəcək Anna xanımın üstünə. Amma mənim üçün qaranlıq olan bir məsələ ki, Anna xanım, ananız itən günün bir neçə gün sonra siz evinizdə küllü miqdarda ayaqqabı yandırmışsınız. Ayaqqabılar, çoxlu ayaqqabılar yandırmışsınız. Yəni, niyə yandırmışsınız onları? Niyə deyəndə ki, da köhnə şəpikdir, ayaqqabıdır, yığıb yandırmışam. Yox, çox olub, bir 30-40 cüt olub. Çox olub, çox ayaqqabılar yandırmışsınız. Yəni, bax, mənim üçün qaranlıq qalan Anna xanım. Baxın, ana, əziz bacı. Mən sizə acıda olsam, sözlərim konkretdə olsa, yəni uzaqdan-uzaqdan gəlməsəm də, bu mənim peşəmdir, konkret. Yəni, mənim ananızın axtarılmasında müəyyən bir ipucular da var ki, ona bəzən xanım tabi olmayanda və yaxud digər havadarlarınız kimi çəkilişlər olanda... Rahim bəy, bir şey söyləyim mən. Ümumiyyətlə, ayaqqabının burada nə əlaqəsi var ki? Bəli, bəli, Zaur müəllim, niyə ayaqqabı əlaqəsi var? Çünki biz bəzi məqamları heç kimin ağlına gəlməyən, əhəmiyyətsiz hesab etdiyi, əşi, bu nədir ki?
onlar bizim için yığılır, bu cür faciələr çıxardır. Müəyyən ipucuları bizə böyük bir məsələnin açmasına kömək olur. Yaxşı, ana itən günü, xanım itən günü, qışın qış günündə, yanvarın 13-də, qar qapının ağzında, nədən mən evdə yığılmış şəpikləri yandırım? Rafi müəllim, evdə yandırmaq üçün qurban, peçə atıb ana, peçdə odunla yığılan, yandırmışam. Sənə qurban, mən cümləmi xahiş edəm, biri min başa düşməyin də, evdəki, mənim evimdəki artıq ayaqqabıları, mən qış günü odun yox idi evinizdə, yandırmışsınız peçdə. Bari, atmışam da, köhnə ayaqqabıya dolu peçə yandırmışam. Onun boşu, ona nə adiyyatı baxın, var anam, ki? Lap köhnə palpaltar da yandırmışam mən, onunla nə dəfə var? Siz çox gözəl bilirsiniz ki, mən çox şeyi yaxşı bilirəm, çox dəqiq bilirəm. Amma sübutum yoxdur hələlik, birbaşa deyə bilmirəm. Çox gözəl bilirsiniz və mən sizin həqiqətində... Mən əlaqəni axtarmaq istəyirəm. Əlaqəni axtarmaq istəyirəm Annanın, anasının itməsi ilə evdə yandırılan ayaqqabların. Mən başa düşürəm, yəqin ki, argument gətirəcəksiniz ki, bu ayaqqabları ananın anası gətirə bilərdi hardansa, qapılardan. O həmişə deyil olub. Bu da normaldir, yəni onun əqli yerində olan insan deyil idi, gedə də bilərdi, gətirə də bilərdi. Gətirir, yəni köhnə ayaqqabı, belə şəpik. Axı, bunun ananın anasının itməsindən nə əlaqəsi var? Əlaqəsi çoxdur, birbaşa əlaqəsi var. Mən sadəcə olaraq, indi hələ ki, ana xanım efirdədir, bəzi məqamları istəyirəm ki, dəqiqləşdirim, sonra mən keçən dəfəki gecə kimi hədələnməyim. Yəni, mən faktlarla danışım ki, Anna xanım, bax, bu budur, ananızı axtarmaq üçün bizə ipucuları axtarırıq. Rafiq bəy, baxın, mən sizin şəxsiyyətinizə toxunmaq istəmirəm. Ümumiyyətlə, bizə bu informasiyaları, sizə bu informasiyaları göndərən insanların əlində hər hansı bir faktı varmı? Qonşuları deyib mənim. Qapı bir qonşuları, fəhlə işləyən qonşuları. Bu normal deyilmi yəni? Mən qonşum, amma mən onların heç birini də axtarmıram. Mən düşün kimisə havadan axtarmıram. Mən qonşularımda mənim qapımda fəhlə işləyən olmayıb axı. Fəhlə işləmir, anam, sizə qurban olum. Qonşum var. Sizin qonşunuz fəhlə işləyir. Ayrı yerdə, fəhlədir. Həkim deyil. Ha, onu deyə bilmərəm. Ha, o deyil. Bilirsiniz, belə məsələlərdə zarur. Xanım itən günü, ayın 13-ün həqiqətən itib, doğrudur. 13-ün də itib, yas yerində olmayıb, yalandı. Anna xanım sadəcə olaraq ayılıbdır ki, evdəki o qonaqlar, siz saydığınız 3 nəfər, onlar fəhlə deyirlər, evdə işləməyiblər, konkret fəhlə deyirlər, onlar yoxdur. Və Anna xanım onları axtarıb ki, bunlar anidən hara getdi və sonradan baxıb ki, anam da yoxdur. Rafiq müəllim, fəhlələri mən axşam maşın gəldi, özləri maşına gəldi, mən özüm əlimlə yola salmışam. Ana, fəhlələriniz ki, Anna xanım. Ay, Rafiq bəy, mən sizdən bir şey soruşmasam. Anna, sənin yerini artıq mən əsəbləşirəm, bu cavab verir, icazə verir. Bizə bunu kim sübut eləyə bilir ki? Aha, anladım. Bax, kim bunu bizə, mənə şəxsən, siz deyirsiniz, mənim ifrimdə deyirsiniz də? Bəli, ki, Anna saat 12-də yuxudan ayılıb, görüb ki, evində olan qonaqlar yoxdur, sonra birdən yadına düşüb ki, anası da yoxdur. İndi... Tamam. Bax, bunu niyə ehtimal edirsiniz? İndi mənim sizə bunu Annanın evində kamera mı var idi ki, Anna birinci qışqıra-qışqıra çağırsın ki, ay evimdəki qonaqlar hardasız? Sonra ki, bay, bəs anam hardadır? Bəli, indi mənim sizə alternativ bir sualım var. Siz indi hardan mənə sübut eləyə bilərsiniz ki, Anna xanımın anası itib? Sübut eləyin. İnsanın yoxluğu itmək demək deyil. İnsanın yoxluğu itmək də artıq. Xeyr, xeyr. Biz onu gizlədə də bilirik. Biz onu nədənsə yayınmaq üçün, nəsə qazanmaq üçün, nəsə mənfəət üçün, nəsə üçün gizlədə də bilərik, itirə bilərik. Baxın. İcaza verin, gəlin, baxın, ora bir dəyə gəlin. Anna özü gələn gündən deyir ki, mənim anamın gizlədənlər, mənim adamı uğurlayanlar, mənim anamı aparanlar, mənim anamı hardısı saxlamışsızsa, yəni biz hətta təəccüblənirdik ki, Anna, sən bunu hardan, niyə bu versiyaları ortaya qoyursan? Psixanaliz terapiya var. Baxın, mən bir neçə gün bundan əvvəl biraz emosional danışırdım və s. Mənim üçün psixanalitik hipnoz əlamətləridir ki, mənim üçün informasiya vardı. Xanım baxın gələndə dedi ki, birinci dəfə dedi ki, mənim anamı saxlayanlar. Bir, keçən dəfə anası itən bir xanım burada ağlayır deyildi, xanım ağlamırdı. Bu nə deməkdir? Ana sağdır. Əkbər müəllim, bəstirin. Mənim məlumatım odur ki, uşaq 1988-ci ildə anadan olub. Səhv eləmirəmsə, oktyabr ayındaydı. 20-si zad olardı belə, mən onda Rusiyadaydım. Bəsdə küsüb dədə evinə gedib, bunun qardaşı bunu uşaqla qəbul eləməyib. Uşağın da hələ 40-ı çıxmamışdı. Olardı 20-25 günlük zad belə ancaq olardı. Gətiriblər bizim evə, onda tam da sağ idi.
anamla atama deyiblər ki, bəs uşağı götürün, saxlayın. Mamam da deyib ki, uşaq hələ çox körpədir. Aparın, saxlayın, 40 zadı çıxsın, biraz irilərsin. Sonra mən uşağımı istəyirəm də, qəbul edirəm. Bunu da qardaşı qəbul eləməyib. Oraya gedəndən sonra ağlada-ağlada gəlin uşağın əlindən alıb, aparıb göyə ki, Gəncədə uşağın evinə qovdular. Sonra da bizə belə məlumat verdi ki, gəlin, göyə qardaşı deyib ki, bunu imkanı bir aliyə vermişəm. Bunu heç kəs bilməli deyil. Sonra mənim qardaşımla bu gəlin yenə barışdılar, uşağı çox axtardılar, Gəncəyə getdilər, gəldilər. Orada da deyiblər ki, heç o adı uşaq bizə verilməyib. Uşağın adı olanda İlqar olub. Bunun ancaq uşağın verilməsini gəlinin qardaşı bilir, kimə verib, haraya verib, nə tər eləyib. Gəlin də çox qardaşına deyib ki, mənim uşağımın yerini deyir, deyib, mən deyə bilmərəm. Sonradan haradasa da bir 3 il zad bundan əvvəl dedilər ki, bizə qonşular demişdi ki, güya bir uşaq çıxıbdır, Tahirin deyib ki, mən Ağgönətdən Tahirin ad deyilər, atam Tahir olubdur. Biz onu yenə axtardıq, ancaq heç nə əldə eləyə bilmədik. İndinin özündə də mənim qardaşım çox istəyər ki, evladını tapsın, evladından bağışsın. Odur mu, o deyil mi? Bilmirəm. Hələ ki, məndə içimdə bir şübhələr var ki, o deyil. Bilmirəm niyə. Analiz göstərəcək hər halda bunu. Tahir kişi ilə Arzuman analizə gedəcəklər. Biz ondan sonra hər halda, yəni həmin xəstəxanada İlqar adında uşaq gətirilmişdimi, gətirilməmişdimi, hər halda həmin xəstəxanada çalışan insanlar bizə bu barədə məlumat verə bilərlər. Biz davam eləyəcəyik Qazaxdan, doğum evindən və o uşağın aqibəti necə oldu, hara göndərildi, bunu da söyləyə bilərlər. Hər halda o Qazax doğum evinə getməmişdiniz də siz, elə deyil, elə deyil. Siz hara getmişdiniz, Gəncəyə getmişdiniz. Mən Gəncəyə getmişim. Gəncə uşaqlı uşaq evinə. Niyə mən sonra getdiniz? Mənim yoldaşım dedi ki, uşaq oraya vermiş, gedək götürək. Deməli, siz Qazaxdakı doğum evinə getmədiniz də? Yox, getməmişim. Uşaq evdən aparıb veriblər. Anasının evindən aparıb. Həmən vaxtı Gəncə bir nömrə körpələr evində 2 dənə oğlan uşaq olub. Və orada yox, əslində Qazax doğum evində doğub qadın uşağı. Doğub, yox, verilən ünvan. Qazaxa verilir, Gəncəyə verilir. Yox, bunlar gediblər Gəncə uşaq evinə, Qurdnoy deyilən yer var orada. Gəncə uşaq evindən, xanımı ilə bərabər Qurdnoya gediblər. Yox, uşağı hara qoyublar? Ora qoyub da qadın, axı bu olmayıbdır. Bu olmayıb, Gəncədə. Gəncədə verilibdir. Xanım dedir, Gəncəyə qoyulur. Bəli, Gəncəyə verilibdir. Gəncədə xanım deyir ki, bunu saxlayan qadın deyir ki, mən uşağı götürəndə orada 2 dənə oğlan uşağı vardı. Biri yaralı, biri isə sağlam. Yəni, ola bilər ki, elə o ola bilər də. Məlikə xanım dedi də onu, Məlikə böyük uşaq idi o birisi, yoxsa bundan balaca idi, bu balaca idi mi, yoxsa? Yox, o biraz yekə idi. O biraz böyük idi. Yekə deyəndə, yəni, gün, ay məsələn. Elə yekə, yox, o da bələkdə idi. İntasım ona baxanda o biraz sağlamış. Ola bilər, anadan doğulanda, bu doğulardı 3 kilo, doğulardı məsələn 4 kilo yarım, o ola bilər. Elə ola bilər. Zaman, mən xanımı indi gördüm, görmürdüm. Amma mənim təklifim önəmlisə, çox xayiş eləyərdim, xanım bibilərin yerinin birinin yanında otursun. Yəni, xanım kənarda oturmağı biraz nəsə. Canım, yox, biz onu qəsdən otursun. Yox, yox, mən onu görməmişdim, o sonradan gəldi. Amma mənim üçün mən təklif eləyərdim, o da orada eləcəsin. Rafiq bəy deyirdi ki, qulaq quruşuna görə, mən baxırdım, seyredim, deyir, qulaq quruşuna görə bibilərin oxşuyor, amma yox. Onun sahilə qadına daha çox oxşuyor. Elə demədim, dedim, uşaq qulaq quruşuna görə anasını oxşuyur. Yox. Anasının qulaq quruşan eynidir. Yox, saxlayan adı. Mən sizə bir şey deyim. O yox, Arzuman, Arzuman Məlikiyə daha çox oxşuyur, nəinki Tahir Gillərə. Valla düz deyirəm, anam özü. Qəbul edirəm, Zahir bəy. Valla, o qadına daha çox oxşuyur. Qulaq quruşunu bilənlər. Yanında özünə daha çox bənziyir onu. Məlikə, niyə gəl burada oturmadı? Hə? Kismi sən? Yox, valla. Canım, az, kismi, başına dönərə, birəyim. Yox, Zahir mənim, sən... Allah saxlasın, Allah qorusun, balalarınla, ailənlə bir yerdə Allah sizi qorusun, komandanızı da, ekspertlərinizi də Allah qorusun. Taxtınız, bir həftə olmadı ki, taxtınız Arzumanın atasına, nə bilim, onlar da indi sonra bilirlər. Taftınız. Hər halda bilinəcək indi, biz o ZNT analizi verəcəyik. Çox təşəkkür eləyirəm, o həməşə pislənirdi ki, mənim valideynimi tapmaq istəyirəm. Tapıb indi öz fikridir.
Hələ bilinmir ki, o da o deyil. Qaydacıq. Öz fikirdir. Arzuma, bəlkə arzuma axtarışa çox fikirdir. Xoşa gəlməz çıxdı da. Belə başqa da çıxmaya baxarsa da. Mən heç nə deyəmərəm ona. Uşaq deyil bir şeydir, 36 yaşı var. Valla Arzumanın bir neçə xanım almağını nəzərə alsaq, xanımla evlənməyini nəzərə alsaq, Tahirin də eyni xarakterdə olduğunu nəzərə alsaq, ikinizi də atabala hesab eləmək olar burdan. Elan da eləyə bilərəm ki, bunlar atabaladılar. Yəni xarakteriniz, o xarakteriniz tam üst-üstə düşür. Yəni Tahir də maşallah olsun, 3-4 dəfə evlənib ayrılıb, Tahir də elə Arzuman da. Yəni bu baxımdan atabala... Mənim kismətim gətirmişdə Zahir müəllim. Əsli o. Əsli o, nəsli o. Doktor, görürsən, cəmat 4 dəfə, 5 dəfə evləndi, boşandı. Talihi əməlləri... Və biz gələ ciyərimizə. Yox, bilirəm ki, Fərruğa, Fərruğa o evliliklə bağlı başlasaydım, başlayacaqdım. Mənə nadiyyatı var, deyəncimi ona görə deyirəm, onu gələ indi qara ciyərimizə. Zahar məlum. Aslında bu qara ciyərə ziyandır. Bu qədər evlənib boşanma qara ciyərə ziyandır. Yiyir də. Zahar müəllim, danışan qadın deyil. Yiyir yağla. Güya ki, imkanlı idilər. Bizim imkanımız lap yaxşı idi. Elə imkanımız var idi. Bir 13 il mənim yoldaşım xəstə olub, pastil xəstəsi. Mən bəlkə Arzumana öz ağırda pul tövmüşüm. Tərəziyi qoysan öz ağırı. İmkanımız da olub, hər şeyimizdə. 36 il bundan qabaq 5000 rubl, 5000 rubl idi də. 9006. Elə deyil. 06 böyük bir məbləğ idi. 250 manat əmək haqqı idi. 250 rubl alırdı. 180, 130. 5000 rublə sən o boyda iş görmüsən, uşaq gətirmisən evə. Aynən kör. Yenə deyirəm, özü bilər, öz seçimidir. Aynən kör. Yox, indi bilirəm ki, sən qıcıqlanırsan, demədiyinə baxma, əsəb olursan. Qoy mən qara ciyərimdən danışım, ondan sonra ciyərim gəlib, bugünlərim, ürəyim gəlib. Deməli, çox evlilik qara ciyəri məhv eləyə bilər. Yiyirdi, çox yiyirsə əlbəttə ki, yağlanacaq dolayısıyla. Yəni, hər arvad ən azı qabağına bir boş qap yemək pişirib qoysa bu adamın, kökələcək, ciyəri yaman günə qalacaqdır. Amma mən düşünürəm ki, qara ciyərə necə təsir eləyə bilər çox evlilik? Məsələn, hərəsindən bir stres alsa, stres nəyə inir? Qanı qatılaşdırır. Qan hardan qidalanır? Qara ciyərdən qidalanır. Qan yaradıcı orqandır da. Stres faktoru qara ciyər problemlərində sonuncu faktorlardandır. Hər halda var. Hə, var. Amma dediyimiz daha önəmlidir, o hər biri bir şey pişirərsə və bizim o mətbəxə əsaslanarsa, təbii ki, yəni... Hocam, əgər, məsələn, deyək, hepatit yoxdursa, virus yoluxmayıbsa bir qara ciyərə, onun serroz olmaq ehtimalı varmı? Səbəblər çoxdur, hətta yağlanmaya bağlı dediyimiz kimi, içkiyə bağlı, amma bəzən olur kriptogenik hepatit deyirik, səbəbi bəlli olmayan hepatitlər var. Yəni, araşdırırsan, hepatit yoxdur, metal artıqlığı yoxdur, qida qəbulu yox, içki məsələsi yox, amma baxırsan ki, qara ciyərində ciddi zədə var. Demək ki, bəzən orada da biopsiya işimizə yarayır, qara ciyərdən parça alınır. Amma əsas, bunlar çox nadir olur, kriptogenik hepatit deyirik, səbəbə bəlli olmayan. Amma əsas məsələlər az öncə dediyimiz kimi yağlanma, məsələn bu hal-hazırda hətta əsrin bəlalarındandır. Yəni qidalanmaya bağlı alimentar mənşəli piylənmə, sonra piylənməyə bağlı biz bunu hər dəfə deyirik. Mən özüm də az-az rast gəlinsə dəfələrlə görmüşəm ki, yəni yağlanmaya bağlı sirrozlar, yağlanma qara ciyəri zədəliyir. Bu az rast gəldiyimizdir. Əslində, yağlanmaya bağlı, məsələn, hepatitlərə nisbətdə tutanda daha az rast gəlinir. Yəni, deyək ki, hepatitdən, məsələn, 100-dən özünə fikir verməsə, deyək, 70-ində siroz yaranırsa hepatit C-də, B-də, deyək ki, 15%-ində yaranırsa, yağlanmada, deyək ki, biz görürük 5%-ində, 6%-ında, amma yaranır. Bəzən gəlirlər o şeylər, bilirəm, hamıda var, yox. Deyirəm, axı, hamıda olan zərər vuran deyil. Mərhələsi önəmlidir, zərər vururmu, bu önəmlidir. Orada dövriyə var, yəni yağlanma, zədələnmə, fibroz, sonra da sirroz. Yəni, orada bir qapalı dövran var. Deməli, fibroz sirrozdan öncəki bir mərhələdir. Fibroz, hansı ki, bərkimədir. İl arasında bərkimə deyirlər. Amma sirroz daşdaşmadır, yəni əslində də elə daşı oxşayır həmən vaxt. Qara ciyərləri nekroza uğrayır, hepatositlər sıradan çıxır. Yəni, bir əlimə götürsən, bir daş kimi olur.
Ve o bazen soruşurlar, tez-tez ki, qara ciyəri kessək özün bərpa edir axı. Yani orada bir hissə deyil də, sən onu kəsəsən, digər hissə onu bərpa eləsən. Bəli. Sirroz bütün hissədə inanda başlayır, sadəcə mərhələsi önəmlidir. Məsələn, deyək ki, ilk 5 ildə bütün hər yerindən 30% üzərə sıradan çıxır. 8 ildə 50%, 15 ildə 70%. Ona görə onu kəssən də əksinə onun işini çətinləşdirəsən. Çünki digər hissələr də artıq zədə görüb. Digər hissələrdə də zədə görmüş hüceyrələr çoxdur. Ona görə də orada biz ancaq onu uzun müddətli müalicə ilə qalan hüceyrələri sıradan çıxmaqdan qorumalıyıq ki, transplantasiyaya getməsin, qaraciyər dəyişməyə. Və çox şükür ki, həmin məsələlərdən dəfələrlə biz bunu da deyirik. Məsələn, transplantasiya tövsiyə olunan düzdür, hamısı yox. Amma onlarla xəstələr var ki, hələ də nəzarətdədir. İllərlə, 5 il, 6 il çox ağır, hətta xaricdə belə müalicə tövsiyə olunan olub ki, qaraciyər dəyişməlidir. 5-6 ildə çox şükür ki, normal qaydasında davam edir, amma çarəsiz olan da bəzən. Klinik əlamətlərindən bir danışaq biraz, sirozun məsələn klinik əlamətləri hansılardır? Məsələn, necə biləmək olar bunu? Necə hiss eləmək olar bunu? Sirozun klinik əlamətləri həqiqətən çox önəmlidir. Bəzi hallarda gizli inkişaf edir, dediyimiz kimi. Bəzi hallarda xəstə gəlir, həqiqətən təəssüf doğurur. Xəstə gəlir, sarılığın içindədir, qaşınır. Və öncədən də heç nə bilmir. Bir anda deyək ki, sirroz qaraciyər hüceyrələri zədə görür, zədə görür. Gizlin şəkildə fibroz olub. Deyək ki, içkiyə bağlıdır, hepatitə bağlıdır, yağlanmaya bağlıdır. Uzun müddətdə zədə görüb xəbər tutmayıblar, deyə əlamətlərə fikir verməyiblər. Əlamətlər də saqqabırğı altı narahatçılıqdır, sidinin rəngində tüntləşmədir, halsızlıqdır. Bunlara fikir vermirlər və bir anda üzə çıxanda bəzən o mərhələdə də tam həddən çox sarılıq olur ki, təəssüf olsun ki, bəzən nəsə eləmək olmur, çünki müddət qısa olur. Ona görə də onlara biz ümumiyyətlə hepatit, qida mənşəli yağlanma, daha sonra içi qəbulu olanlara, nəsildə qaraciyər xəstəliyi olanlara tövsiyə edirik. Diqqətli olun, halsızsızsa, qabırğa altında narahatçılıq varsa, əzgin olursunuzsa, bu önəmlidir, bir depressivlik olur. Səbəbsiz yerə əhvalları aşağı olur. Yəni onda mütləq olaraq tövsiyə edirik ki, mütləq müraciət eləyin. Bəxti gətirərsə həmin şəxslərdə CD tüntləşir. Bəzi hallarda bir çay rənginə çevrilir. Niyə buna bəxti gətirərsə deyirik? Çünki yəni bu simptomdursa, bu ümumiyyətlə bel olmalıdırsa, niyə buna biz bəxti gətirmək deyirik? Bəli, və qaraciyər doğru sualdır. Qaraciyər sirrozu hər kəs isə eyni şəkildə irəliləmir. Eyni göstəricilər yüksələrək. Deyək ki, bilirubin, ALT, AST, EKG-t və o CD-nin tüntləşməsi də bəxti gətirənlərdə ilkin mərhələdə aşkarlanır. Və bəxti gətirərsə, o şəxs ona fikir verir. Çünki müəyyən müddətdən sonra o tüntləşmə də itir. Yəni, əlamət itir. Bir növ sənə xəbərdarlıq eləyir, sən ona fikir vermirsən sarılığa, sarılığın həddən çox tüntləşməsinə, halsızlığa, qaşınmaya, göz rəngində bəzən dəyişikliyə. Və sonra da o müəyyən müddətdən sonra, itəndən sonra artıq və insan halsızlığa alışır. Ona elə gəlir ki, belə normal oldu. Bəzi xəstələr var, deyir ki, müalicə olunandan sonra deyir, mənə elə gəlirdi ki, elə həyat belə olmalıdır. Sonra gördüm, yox edir. Yəni artıq depresiv hallarına vərdiş verirlər. Bəli, sonradan artıq sonra, o vəziyyətdən çıxandan sonra görürlər ki, sən demək başqa həyatda varmış. Var imiş, eşq olsun sizə, doktorum. Təşəkkür edirəm. Mən təşəkkür edirəm və biz davam edirik. Davam edirik anlamla. Anna, davam edək. Bayaq fikirlərimiz yarımçıq qaldı. Deməli, biz başından müzakirələr eləyirik. Biz bir yola çıxacağıq inşallah. Mən buna inanıram. Rafiq bəy bayaq söylədi ki, reklama çıxmamışdan qabaq siz söylədiniz ki, mən inanıram ki, o qadın sağdır dediniz. Bən. Niyə bunu? Yenə də bu sübut deyil, amma şərat mı? Təbii, təbii. İnanıram. Ehtimal edirəm və ehtimal. İnformasiyalara görə. İnformasiyalara görə. Baxın, bax bu informasiyaları Rafiq bəy sizə verən insanlar var da, yəqin ki, bizə də verirlər də bu informasiyaları. Efirdə insanlar deməzdim. İnsan. Yox, yox, heç insan da yoxdur. Orada yazılanlardır.
ehtimallarımdır. Bəzi tanımadığım adamların yazdığı yazırlar həqiqətən də. Mənim bizim bizə də yazırlar. Yəni mən demək istəyirəm ki, informasiyanı biz hardan alırıq? Bizə yazırlar ki, biz informasiya alırıq. Amma bütün informasiyalar yoxdur müəllim. Mənim gəldiyim qənaət və ordakılarla onların verdikləri informasiyanın kəsişdiyi nöqtə. Və baxıram ki, mənim düşüncəmlə uyğun gəlir. Mən əslində bu təhdid məsələsinin bu üçünü, bax bu ikisini artıq özümdə çözdüm. Rafiq, Rəvan və Günay təhdidinin məsələsini. Günay əslində bir o qədər də təhdid olunmuyub. Günay sadəcə olaraq Günay özü nə istədiyini mən başa düşə bilmirdim. Sözün açıq. Mən tam başa düşmürdüm nə istədiyini Zahir. Mən başa düşmürdüm. Zahir bə, sözün açıq. Günay bura niyə gəlmişdi? Nə üçün gəlmişdi? Onun Ruhiyyə ilə hansı ədavəti var idi? Ruhiyyənin hər hansı bir ədavəti var idi? Onlar bir-birinə nə söyləmək istəyirdilər? Və bununla Annanın anası Zümrüdün tapılmasına nə xeyri dəyə bilərdi mənə? Bağlılığı yoxdur Zahir. Yəni, heç bir əlaqəsi yoxdur mənə. Zahir bəy, mən də ondan razıyam. Əlaqəsi yoxdur. Yəni, burada Rəvan qonşunun da təhdid məsələsi sadəcə olaraq bir qadın, belə deyək də, emosionallığına bağlayıram bunu. Rafiq bəylə Rəvanı eyni insanın bu təhdidi, təhdid deməyək, yumşaq formada, biraz belə qadın xox gəldini də, belə deyək də, yumşaq formada xox gəldini eləməsi, bu sadəcə olaraq bir qadın emosionallığından doğan bir şeydir. Burada Ruhiyyənin hər hansı bir əlinin olması, o qadının itməsində hər hansı bir mövqeyinin olması. Mən açıqlama verim, Rəvandan niyə incidim? Emin ol, çünki mənim mamam itməyin canlı açılıb orada təhqir. Rəvandan başqa mənim inciliyim yoxdur. Sadəcə canlıda söhüşlər, təhqirlər. Mən sənin kətçinəm, mən sənin qonşuram. Niyə qoyursan ki, kimlərsə mənə təhqir etsin? Niyə deyirlər ki, çərəkədən onu çıxardın, soyundurun, atın suya? Niyə o söhbəli, niyə onu icazə verilir? Şərait yaradır. Necə yani soyundurun, atın suya? Yazırdılar ki, hə, o qızı kətdən çıxardın. O qızı soyundurun, atın suya, boynuna alacaq. Rəvan onu eşidir. Eşidir. Nəyi boynuna alacaq? Güya mənim mamama neynəmişəm. Mən kətdən, bəli. Amma o mənim efirdən əvvəl olub da. Yox, yəni... Yox, bu Rəvan TikTokun açanda sizdən yox. Yoxsa başqa Rəvanla mənim narazılığım yoxdur. O deyir ki, mənim Rəvanla incikliyim. Sadəcə mamama tətkir, çıxıblar ora tətkir, söhüşlər mənə qarşı, mamama qarşı. Gülürlər, lağ eləyirlər, bir qonşu kimi, dedim ki, bunların qabağı alınsın. Bir olmadı, iki olmadı, üç olmadı. Sadəcə mən burada özümdən gedəndə Zahir müəllim ki, qucağını alıb ora qoymaq, qılçalarım olmama, mən qaldırıb qılçamı kresloda oturmuşam. Yəni, sübutlar var. Heç olmayan nə olardı, bir qonşu kimi, bir kətçi kimi bunların qabağını alınmasını istəmişim mən. Mən bir şeyi başa düşə bilmirəm ki, yazıq deyilmi bu qız? Yəni, baxın, yenə deyirəm, bax, Ramazan ayıdır, oruçluqdur, bir insafən yanaşaq insana. Yəni, bu insana necə demək olar ki, bunu aparın atın suya, boğulana yaxın etiraf eləyəcək ki, mən anama neynəmişəm. Zahirməm, qız barədə bəlkə o cür təsirat yaradıblar qərəzli olaraq. Rafiq müəllim. Qərəzli olaraq qız barədə o cür təsirat yaradılıb. İnsanlar ona görə reaksiya verir. Bax, onun günahı deyil Zahir ki. Bəy, Rafiq bəylə məni apar bu dəqiqə suya at. Bax, bu sağlam adamlar da. Mən deyəcəm, mən eləmişəm onu. Kim eləmək onu? Kim etiraf eləmək? Yox, kimsə o boyuna niyə atsan? Boğulu öldür səni bu su içində. Bir dəqiqə, elə də öyle. Yox, elə şey olur, Akbar mənim. Deyə apar onu soyunda, at suya, suyun içində, suyun içində. Boğ orada. Yaşamaq üçün deyəcək, mən eləmişəm. Əkbər mənim, bu insanları Anna xanıma qarşı... Məncə ki, ölüm əğında belə kimsə bunu etiraf eləməz ki, mən eləmişəm. Yəni ki, etiraf yox, kimsə bu ölüm əğında belə kimsə onu boynuna götürməz. Zahir bəy. Siz nə danışırsınız? Mən ad çəkməyəcəm. Reklam arası, mən deyəcəm, icraatın bir 50-dən yox çox işi var, hamısı etirafdadır. Nə deyim sən? Necə? İcraatın işləri var ki, o adam üçün bağlılığı yox, çox etirafdadır. Yəni, qorxudan boynuna. Adam gedir. Bu... Yedim də. Zalimem, icazə versəydiniz, mən bir məsələyə toxunum. Buyurun. Sizin sualınız olaraq və mən... Kimin boğsan boynunda almaz ki, mən eləmişəm. Zalimem, baxın. Bugün siz o təhdidlərlə bağlı danışdınız və bizi bu məsələnin xanımın tapılmasında ortaq məxrəcə getməyə bizi yayındıran, bizi şəxsi ədavətə yönəldən, mən sizə deyərdim ki, xanımın ətrafında olan, sizin adınızı çəkdiyiniz xanımdan başqa, həqiqətən də, Ruhiyyə xanımdan başqa onun himayədarı yoxdur. Digərlər hamısı şəxsi qərəzli münasibətləri var və yaxud ondan bəhrələnə bilməklərinə görə. Necə yoxdur? Yəni, Ruhiyyə xanım dəstək olur. Ruhiyyə xanım axı yəni 6 aydır ki, deyir ki, mən görmürdüm onu. 6 aydır ki, əlaqəmiz yox idi, deyir. Həqiqətən də himayədarı hər mənada Ruhiyyə xanımdır. Amma mən başqa bir məsələ toxunum, Zahir müəllim. Baxın, orada təhdidlər. Mən nəzəri tərəfdən izah eləyəcəm.
Ruslan uzaqlaşdırılması, Rəvan uzaqlaşdırılması, o birisi uzaqlaşdırılması. Mənə qarşı müəyyən bir uzaqlaşdırır, özləri uzaqlaşdırır Rafiq bəy. Psixologiyada yo. Baxın, mən icazə verin, çox xahiş edirəm. Bir dəqiqəlik. Baxın, psixologiyada məntiq var. Məntiqdə sildagizm var. İnkari hökmlər, iqrari hökmlər. Təsdiq edən, rədd edən. Əgər onların hamısı uzaqlaşdırılırsa, bu o demək deyil ki, Anna xanım anasının tapılmağını istəmir. Anna xanım onları ona görə uzaqlaşdırır ki, anası burdadır, axtarış burada gedir. Siz mani olursunuz. Amma Anna xanımın ehtimal da olsa, dəqiq də olsa, anasına gələn güllərin hardan gəldiyini çox doğru bilir. Ona görə də məni də, onu da, əgər ananın itdiyi ehtimal olmasa yenə gedirsiz, gəlirsiz, yenə. Yenə də mən Annanın üstünə gəlirəm. Anna xanımın emosional oturmağı, bu cür görsətməyi bizim ona mərhəmət hissimizdən irəli gələrək ananın günahı yoxdur deyə bilmərik. Deyək ki, Rəvanı uzaqlaşdırdım. Onda qoyun ki, canlı açsın. Üzr istəyirəm ifadə, mənim bunu bir qardaş ifadəsi bilir. Kimə? Yəni, Anna xanım o qədər vicdansızdır ki, anasının bildiyi itdiyi yeri bilir və bugün gəzlərin başarının verişində... Əkbər o anasını xətara yetirməyib. Mən demirəm, anasına vicdansızlıq eləyib. Hansısa planın qurbanına çevrilib. Hansısa niyyətin 5 günlük, 10 günlük planı qurulub ki, anamız geçsin ora, onlar məsələnin bu qədər genişləcəyini təsəvvür eləmirdilər. Deyirsiniz, bu bilir, anası hardadır. Bəli, bilir. 100% bilir. Onda nəzir mi burada? Demir, çünki bunların planı bura qədər təşkilat gündə eləydi. Bunların planı... Ay, Rafiq bəy, mən burada incimin, mən qətiyyən razılaşmayacağım sizdən. Anna, axı, bilirsə, Anna bizi doluyub onda belə çıxır ki. Belə çıxır. Zarım əlim. Yox, elə deyim. Zarım əlim, aynı onun üçünə qədər... İnsan nə qədər anlaqsız ola, nə qədər anlaş... İnsan cinayət törədir, adam öldürür. Amma onun sonradan dərk edir ki, mən cinayət törətmişəm. Bütün sübutlar gəlsin ki, mən eləməmişəm. Ay, Rafiq bəy, baxın, bu bir gün deyil, iki gün deyil, 82 gün deyil, qardaş bu. 82 gün. 82 gün. Zahar müəllim. 82 günün, deyək ki, 60-60-ında artıq o məsələnin nə qədər ciddiləşdiyini görmüşdür. Yəni, buradan mənə bir bəhanə ilə, ən azı o gün burada necə bəhanə gətirib getmədi ki, qardaş, mən gedirəm evimizə. Rafiq bəy, məni hissləndirir, mən gedirəm evimizə. Şəxsiyyətimə qarşı gedirəm evimizə. Deyib gedib, və yaxud da mənə deyə bilər ki, qardaş, bir sən nə var? Axtarırsan, indi axtarmam. İstəmirəm. Gedirəm evimizə. Gecə yatmışdım, durdum, bir də gördüm ki, anam qapını açdı, girdi içəri. Bunu niyə 82 günə saxlayır ki, adam? Məsələ böyüdükcə insanın geri yolu olmur. Və biz nəzərə alsaq ki, biz bizim intellektimizlə, dünya görüşümüzlə hamı bir... Zahar müəllim, insanların məişəti onların dünya görüşüdür. İnsanların dünya görüşü onların təcrübəsidir. Biz insanlara fərdi qaydadır. O xanıma, o xanımın intellektinə yanaşmalıyıq. Bunların planı... Baxın Zahar müəllim, biz anasını axtarırıq. Detal fikir verin. Ayın 13-də saat neçədə doğğa yedim, əlim bağladım, bağlamadın. Bağladın, istiydi, soyuqydı. Biz bunları araşdırırıq, nöqtə nöqtə. Amma bu adamın 13-ünə qədər evində 3 şəxsin qaldığını biz bilmirdik. Deyilmirdi. Qalmayıb. Qardaş, Zahir müəllim, sübut eləyin mənə. Mənə sübut eləyin. Mən deyirəm qalırdılar və sübut eləyəcəm sizə. Qalıblar. O zaman siz sübut eləyin. Bəli, bəli. Siz bizə sübut eləyin ki, qalıblar. Mən Anna xanıma onu mənə kim dediyini deyəcəm. Onun öz qonşusu, öz ən yaxını, əfsanə də bilir. Əfsanə çox gözəl bilir, amma burada danışmadı. Yayında çıxdı, getdi. Yönəltdilər onun həyatında olan digər bir şəxsə bizi aldatmaq üçün. Heç o adamın heç günahı da yoxdur. Onun həyatındakı şəxsində. Ruhiyyə xanımında, o birilərində heç birinin heç nədə xəbəri yoxdur. Sadəcə olaraq, baxın, biz araşdırırıq itmiş bir insanı. Bəs mən anam itib, mənim evimdə insan olub. Mən onu 13-ünə qədər mənim evimdə olan bir insanı necə deyə bilmərəm? Canlıda olmuşam, xəbərim olmuyub. Bizə verilən informasiyalar yalandı, uydurmadı, doğru deyil. Amma bizim bir təhsilimiz var, bizim bir təcrübəmiz var. Amma canlıda olub adam, əfsanə belə söyləyir. Mən də canlıdayım, baxın, mən də açdım canlıdayım. Demək, mənim ətrafımda heç kəs yoxdur. Mən izi azdırmaq üçün, sizdən oğurluq eləmək üçün, mən 10 gün sizin yanınıza gəlməyə bilərəm. Və bunu məqsədim nədir? Və mən sonra 11-ci gəlib oğurlayacam, deyəcəklər, Rafiq burada... Məqsəd, bax siz başından söylürsünüz ki... Aha, bəli, birinci məqsəd, bəli gəlirəm, birinci məqsəd, kənd cəmahatının çox ciddi etiraz əmələ gəlmişdi, xanımın psixi problemləri var idi, hamıya xəsarət yetirirdi, ziyan vururdu, ayaqqabını oğruyurdu, onu eləyirdi, bunu eləyirdi və s. Bir, ikinci, özlərinin... Yenə çox-çox üzr istəyirəm, başqa bir yerə yönələcəm, amma istəyərəm ki, məni doğru başa düşsün. Mən xahiş edirəm, əgər şəxsin. Yox, qətiyyən, özlərinin məişətindən irəli gələrək qazanma məqsədləri ki,
Sonra bu... sen zaten kazanırdı da bu. Kardeş oradan kazanırdı. Millet buna hemşire pul vermiş ki doymuştu da dayanmıştı. Yeni bir ampula lazımydı. Yeni bir aura lazımydı pul kazanmağa. Rafiq o kıza ne kadar kariyer kalı verecektiler. Aldılar da 5'in. Da kurtardık da ne kadar kala deneyim. Mesela için deneyim 5. Mesela için. Kurtardık da. İndi. Güve mənə 5 tane paltar yuan verilib, 5'ini de satmışam. Ama indi özüm kreditle paltar yuan götürmüşüm, özüm her ayda kredit. Anla hanım, onların kim dediklerini siz de bilirsiniz ve o adamları da tanıyırsınız. Mən onu danışmadım ki. Mən demək istəyirəm ki, bəli, fiziki küsurludur. İnsanların mərhəmətinin bir həddi var da, da bəsdir də. İndi yeni bir şey qoyaq. Anam xəstədir. Anamı xəstəxana aparıram. Anam itdi. Anam axtarış. Bəs ana itən günü, ananın axtarışına nədən pul yığırsan? Ana itən günü, ana itən günü. Sənin evindəki qonaq səni qoydu, getdi. Yaxşı. Ana itən günü həyatında olan ən dəyərli adam 3 gündən sonra gəldi. Bunlar sizi heç düşündürmür. Heç bir siz bu məntiqləri araşdırmırsınız ki, qardaş, bu necə ola bilər? Saat 2-də, 12-də əfsaniyə deyib. Bəli, ama ola bilər. Mən onun izahını verə bilərəm. Mən onun izahını verə bilərəm. Məsələn, siz deyirsiniz ki, həyatında olan insan niyə 3 gün sonra gəlmişdi? Əvvəla həyatında olan insan o qədər də... Məsələn, heç ona qayıtmaq istəmir. Hə, yəni ki, bəs o insan... Bəs niyə 3 gün əvvəl gəlməmişdi? Niyə 3 gün 13-dən 3 gün əvvəl gəlmədi? Ayrıq ki, o istədiyi vaxt gəlirdi, istədiyi vaxt gedirdi. Yox, başa düşürsünüz. Yaxşı, indi sizin dediklərinizdən belə çıxır ki, Anna məqsəd yönlü şəkildə anasını gizlədi. Onda gəlin beləyəndə. Gizlədə bir həftədən sonra çıxardı. Ayrıq Rafiq bəy, bunu necə sübut eləmək olar? O cəmaət düzdür. Gəl atan soyuq suyu içir. Qoğağım etiraf edəcək. Mənə sübut eləyin anası itib. Mənə sübut eləyin. O zaman siz sübut eləyə bilərsiniz ki, o anasını aparıb gizlədibdi. Siz də mənə bunu sübut eləyin. O aparmayıb. Kimsə? Baxın, kimsə? Evində olan... Rafiq bəy, bax bu məsələni, siz qoyursunuz məsələni bu cürə ki, siz mənə sübut eləyə bilərsinizmi ki, onun anası itibdir? Siz də mənə sübut eləyə bilərsinizmi ki, o anasını gizlədibdir və əli var, bilir, harada olduğunu, bu siz dediyiniz o... ki məsələlər ki var, məsələn, pul yumaq üçün növbəti mərhələlər, bu mülahizələrinizdə siz də bunu sübut edə bilərsinizmi? Aha, məni itham edə bilmərsiniz. Çünki mənim qarşıma o plan qoyub, mənim itkimi tap. Mən itkimi onun informasiyaları əsasında axtarıram. Amma o mənə sübut etməlidir ki, anam itib. Bizim hörmətli vəkilimiz çox gözəl bilir ki, prokurorun vəzifəsi sübut etməkdir. Yəni, prokurorun vəzifəsi ki, sən cinayətkarsan, sən cinayət törətmisən. Sübut eləməliysən, bunun əlaqəsi var. Bəli, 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 yəni mən o tərəfə getmək istəmirəm. Mən xanımın iddiası əsasında, informasiyalar əsasında onun itkisini axtarıram. Mən ona sübut etmək borcunda deyiləm. O məni inandırmalıdır, anam itib. Sübutlarla, faktlarla, tarixlə, əlaqələri ilə, məişəti ilə. İnsanın məişəti onun təcrübəsidir. Tamam, tamam. Adam deyir ki, yanvar ayının 13-ü, yanvar ayının 13-ü saat 12:00-da bu adam zəhv vurubdu. Rəfiqəsi əfsaniyə, əfsanə də təsdiq edir ki, vurub. Onu 60 gündən sonra dedi, bu bəsdir mənə. 60 gündən sonra dedi. Birinci gün demədi ki, 12-də eləmişəm. Zər müəllim, mən əfsaniyə 12-də birdə zəhv vurmamışam, qurbanım. Axşam vurmuşam. Mən 12-də birdə, mən nə bilim, mənim mamam gedib qayıtmayacaq. Onda bunların... 12-də birdə mən canlıda olmuşam. Zər müəllim, bunlar analarının tapılmağını istəmir. Mənə güvənin. Ana çıxacaq. 12 gündən sonra çıxacaq ki, Rafiq səhv idi. İnşallah. Mənə şər atırdı, anam çıxdı. Anam itmişdi. Bu olacaq. O ay Allah sandı. Rafiq bəy. Zahir müəllim. Xeyri yoxdur. Zahir müəllim. Məndən dirəşim. Zahir müəllim. Məndə digər bir çox sübuta yetirə bilmədiyim, bilməyəcəyim. Baxın, insan cinayət törədir. Və bilirlər ki, bu cinayət törədir. Amma sübut yoxdur. Bəzən onu yanlış bir şeylə ittiham eləyib, cəzalandırırlar ki, sübut eləyə bilmirik. Baxın, mənim əlimdə, əlimdə yox. Müəyyən bir məlumatım var ki, ana ilə, anla ilə yox ha. Ana ilə manipulyasiya eləyib, müəyyən bir niyyətlər həyata keçirilib. Onu eləyən adam, axı digər bir şeylər də eləyə bilər. Rafiq bəy, axı bir şey gəlin nəzərə alaq ki, bu ana adekvat qadın deyil. Adekvat olsaydı eləyə bilməzdilər. Adekvat olsaydı eləyə bilərdilər məncə. Bilməzdilər. Adekvat olmadığına görə bu adam hadisələrə reaksiyası bizim bildiyimiz kimi olmayıbdır. Heç kim bilə bilməzdi ki, bu qadın sabah durub nə söyləyəcəkdi, nə deyəcəkdi. Bunun elədiyi hərəkətə qarşı, bunu maşına görə qoyanda qışqıracaqdı mı? Harasa aparanda bağıracaqdı mı? Gecə ilə haransa vurub qırıb oradan qaçıb gedəcəkdi mi? Anna özü deyirdi ki, anam qapını qırırdı, sındırırdı ki, açıya bu saat çıxacam burada. Annanın anasını harda gizlətmək olar? Zahir müəllim, onlara xüsusi preparatlar. Valla, mən bunu artıq ittiham kimi qəbul edirəm. Onlar günlərdən süst qalır.
İndi biz tibbi tərəfə gedə bilmirik. Bu hər gün o iynəni hardan tapdı adam ki, gündə apar ki, bu qadına iynəni vur, gəl. Gündə apar bu iynəni bu qadına vur, gəl, qoy yatsın. Vur, gəl, elə bunun özünün qiyməti var bu iynələrin. İndi məni... Bu iynələri özlə resept olmadan, siz özünüz də psixoloqsınız, neçə illərin psixoloqsınız. Bu iynələri resept olmadan satırlarmı? Bunu hardan almaq olar ki? Çox satılır, sedativ dərmanlardır, Zahir müəllim. Ay doktor, sedativ dərman ona təsir eləmir, deyə çox qadın yatmır. Ona bir elə həkimlər resept yatmağa qarşı, sakitləşməyə qarşı Quranın da olsun təsir eləmirdi. Elşan doktor Allah şahididir ki, o üç ayda. Deməli, Yaqut Nəriman, bilirsiniz ki, bir neçə müddət bundan əvvəl, təxminən bir il deyil, bir ildir. Bir il varmı? Bir il yoxdur. Yaqut Nəriman qətlə yetirildi. Oktyabrın 16-sı, 23-cü ildə qətlə yetirildi. Yaqut Nəriman 19-u 23-cü ildə və bu hadisəni ilk elərək bizim studiyamızda işıqlandırmışdıq Yaqut Nərmanın məsələsini və bugün onların məhkəməsi artıq başa çatıb və bu məhkəmədə nələr oldu birazdan reklamlardan sonra biləcəksiniz hökm oxundu mu, nə baş verdi, nələr oldu, cəzalanan kim oldu, bunların hamısını biləcəksiniz. Bu arada Batı Göz Klinikasına da təşəkkürümü bildirəm. Batı Göz Klinikasına Ramazan bayramına özəl icbari tibbi sığorta ilə Alman istehsalı olan Zeiss linzalarla katarakt əməliyyatı tam ödənişsizdir. Premium ağılı linzalarla uzaq və yaxın görmə probleminiz bir dəfəlik qutulun. Bir göz 2500 manat yox, sadəcə 1000 manata da təşəkkürümüzü bildiririk. Xüsusi sponsorumuz Almarket'dir. Almarketdə Visa ilə al hədiyyələr sənin olsun tirajlı stimullaşdırıcı lotereya başlayıb gündəlik alış-verişlərinizi böyük hədiyyələrə çevirmək istəyirsinizsə istənilən Visa kartla sizə yaxın Almarket mağazalarına gəlin və ASB post terminalla etdiyiniz hər 15 manatlıq bir dəfəlik sərfəli alış-verişlərdə 9 tur boyunca 37 müxtəlif hədiyyə qazanma şansını əldə edin. Ən böyük hədiyyə 100% elektrikli avtomobil Lip Motordur. Təşəkkürümüzü bildirin Nərgiz Klinikasına. Nərgiz Klinikasında ödün yuyulması zonsuz üsulla həyata keçirilir. Öddəki qatlaşmadan, çöküntüdən əziyyət çəkənlər, orqanizmində olan xolesterinin miqdarının azalmasını istəyənlər Nərgiz Klinikası doğru ünvandır. Klinikada qəbzliyin aradan qaldırılması, toksinlərin bütün növ qurdların, o cümlədən liamblyanın öd yollarının təmizlənməsi və müalicəsi eləcə də hər növ dəri xəstəliklərinin təbii üsullarla aradan qaldırılması həyata keçirilir. 051-388-7070 və Presto gelimiz. Bilirsiniz ki, hemoroy insanlar arasında yayılmış, ən geniş yayılmış xəstəliklərdən biridir. Bunun qarşısını almaq üçün Presto gelimiz var. Vaxtında əgər siz Presto geldən istifadə etsəniz, apteka getsəniz, bütün apteklərdə satılır. Kanada'da, Amerika'da, Avropada satıldığı kimi artıq Azərbaycanımızda da satılmaqdadır. Presto geli istəsəniz, onda bu hemoroin fəsadlarının qarşısını vaxtında alacaqsınız. Təşəkkürümüzü bildirdik. Həyatda kölgəsi də belə düşür ki, yəni həyatda kimsə gəzir. Pəncərəni vurdu, şüşəni 3-4 dəfə oyatdı. Yuxuda anam mən oyatdı ki, Murad dur, əskəriyə gelsin. Biz oradan qalxanda bizim səsimizi eşidib, qabaq bardan qaçdı. Qısaboy oğlan idi. Əgər Şəbnəm xanımə düşmansa, bizi niyə yandırıb öldürür? Yatmışdım, gördüm həyətdə kimsə tap-tap ayaq səsləri gəlir, çox möhkəm gəlir. Mən hələ də o hadisənin şokundayım. Çox dəhşət bir şeydir. O yaşamamış heç kim onu bilə bilməz. Deyirik ki, sadə bir şey var ki, bəlkə heç o bizim ağlımızın ucundan belə keçmir ki, də bu ola bilər. Ağlımızın ucundan keçmir. Yəni biz niyə bəsit şeyləri müzakirə eləmirik bu itkidə? Çünki bəsiti müzakirə eləmirik. Bax, Ruslangilin ailəsi gəlir, birinci deyirlər ki, biz gördük. Sonra deyirlər, yox, biz elə oğlanı çəkindirməkdən ötürü belələdik. Bu adamlar niyə indi ortada yoxdular? Kim idi bunları təhdid eləyən? Amma bu təhdidi siz gəldiniz bir dəfə burada mənə dediniz ki, o təhdid olunmayıb, Zal. Boş şeydir. Olunmayıb demədim, yox. Dediniz. Yox, Zal müəllim. Onların sözünü çatırdım sizə. Yox, Zal müəllim. Mən sizə dedim ki, düzdür, bir dəfə mən dedim ki, evlərinə məsafə uzaqdadır. Bəli. Oradan ora necə ola bilər? Yəni mənim yeri qəşək yadımdadır. Amma sonradan... Siz dediniz ki... Bəli, sonradan informasiyalardan belə bir qərara gəldim ki, ola bilər. Çünki Anna xanımdan aldığımız informasiyalar, hər şey, baxın Zahir müəllim. Əgər bir insana nəyisə izah edirsən, başa düşmür, bir də izah edirsən. Əgər insan başa düşmək istəmirsə, mən səni başa düşmək istəmirəm. Onu izah eləmək olmur. Zahir, Anna xanım o mövqeyini tutub. Alo, eləyəcəksiniz. Mənim bir telefon zənginə alo deyim, zəhmət olmasa.
kimdir bizimle telefon? Şəlalə Nəriman bizimle telefon xəttindədir. Mərhum Yaqut Nəriman'ın bacısı Şəlalə Nəriman. Şəlalə, hər vaxtın xeyir olsun, Allah rəhmət eləsin, bir daha keçmiş olsun deyirəm. Salam. Məhkəmənin qərarı nə oldu, nə baş verdi? Salam Zaur, Allah ölənlər və rəhmət eləsin. Bəli, məhkəmənin qərarı bu günləri 17 il cəza verdilər ona. 17 il? Ağır rejimdə çəkəcək inşallah. Nə deyim, bacımı itirdim Zaur. Yaqudu itirdim. Hər bir şeyimizi itirdim. Böyük bir dərddir. Amma mən burdan təşəkkür edirəm sənə və bir çox insanlara təşəkkür edirəm mənim yanımda oldular. Orada vəkil Əkbər müəllimə təşəkkür edirəm mənim vəkilimə. Öz təşəkkürümü edirəm. Çox əziyyət çəkdi. Var olsun. Hər saniyə, hər dəqiqə mənim yanımda oldu. Mənə dəstək oldu. Əkbər müəllimə təşəkkür edirəm. Nizami rayon prokurorluğuna təşəkkür edirəm. Başda Orxan bəyə təşəkkür edirəm müstəntiqə. Bugünkü məhkəmədə də hakim Azad Məcidova təşəkkür edirəm. Qanun öz yerini tutdu. Qanunumuza yəni qurban olun. Yəni bu xüsusi amansızlıqla öldürməkdir də. Bəli. Yəni təsəvvür edir ki, insana belə bir, bilmirəm, bir də, övladı. Bir də Zaur, onu deyə bilərəm ki, dəhşət. Əkbər müəllimə təşəkkür edirəm. Niyə görə təşəkkür edirəm? Mənim bacıma görə özün, necə deyər, qarşı tərəf özün günahkar saymamaq üçün 1000 dənə söz dedi, 1000 dənə şeylərə əl atdı. Amma sonda ispat olundu ki, mənim bacıma dedikləri hamısı yalan idi. Əkbər müəllim də bu haqda indi sizə orada məlumat verər. Deməli, görün, mən doğrudan da çox dəhşət içərisində, çox dəhşətli bir qətl idi bu. Həqiqətən bəli. Də amansız bir qətl idi. Mən bəli. Düşünürəm ki, əgər 17 il verilsə, xüsusi amansızlıqdır. Yəqin ki, ciddi rejimdə çəkilməsi ciddi də xüsusi rejimdə, amansızlıqla. Bəli, ciddi rejimdə çəkəcək. Həm həyat xala oğluydu, həm həyat yoldaşı, həm qanı biridir, həm iki nəsil bir-birinə girdi. Baxın, iki nəsil bir-birinə girəndə Zaur, mən o vaxtı da dedim, yəni bir çox insanlar istədi onlarla bizi üz-üzə gətirmək. Biz ümumilikdə ailəmiz o nəslin üstündən xətt çəkmişik. Biz o nəsildən, yəni, ola bilməz də. İki dünya bir dağla biz onlarla bir üz-üzə gələ bilmərik. Bilirəm, o vaxt anan da danışanda bunlar demişdi. Zaur, mən bilirsən niyə sevinirəm. Günün bu günü mənim bacımın adına bir çox insanların adını çəkib ləkə gətirmək istədi. O ləkə mənim bacıma yapışmadı. Ağvərək heç vaxt qara ləkəni götürməz. Bax, buna görə mən bugün təşəkkür edirəm qanunumuza ki, 17 il ona verdi cəza. Getsin Allah da onun cəzasını versin. Allahdan istəyirəm onun cəza. Başqa heç nə. Bacım mənim böyük dərdimdir. Bacım ömür boyu mənim qəlbimdə gedəcək. Onun övladı mənim övladımdır. Yəni hal-hazırda da... Uşaq kimin himayəsində qalas? Uşaq hal-hazırda işlərimiz gedir. Əkbər müəllim də bilir. Uşağı öz himayəmə götürmüşəm. Əvvəl gündən özüm saxlamışam. Və bu qanunla da vermişəm sənədləri. Bu yaxınlarda da onu öz himayəmə inşallah yəni götürəcəm. Hal-hazırda da uşağı yəni tanıyanlar artıq bilsin ki, Bünyamin Həşimov deyil, Bünyamin Nərimanlı gedəcək. Yəni atamın adına keçirdəcəm uşağı. Elə bir ata. Yaqut kimi qızı öldürdü. Heç vaxt Bünyaminin atası olabilmək. Yəni bu artıq ataqdan məhrum olunma kimi bir şeydir də. Yəni yəqin ki, gələcəkdə bəli. Yəqin ki, bu işə də baxarsınız. Çünki o necə bəli, gəlib, baxacaq, o hansı psixologiya ilə, hansı nəyi tərbiyə eləyəcək o uşaq? Adam öldürməyi, baş kəsməyi, qan tökməyi, adam doğramağı, bıçaqlamağı, nəyi? Qətlə yetirən ata uşaqla qarşı hər hansı bir adım hər şey eləyə bilər. Bəli. Niyə də olmasın? Ona görə də o məsələ... Əgər məhkəmə xüsusi amansızlığa görə ciddi rejimdə buna iş veribsə... 17 il iş veribsə, deməli bu xüsusi amansızlıqdır da. Bu adam deməli psixologiyası yerindədir. Bəli, Zaur, bilirsən necədir? Bunun psixologiya söhbət gedəndə bunlar hamısı, necə sizə deyim, günün bu günləri, bax, ilk dəfə sizə açıqlama verirəm. Əkbər müəllim də oradadır. Günün bu günləri bu insan bacından götürdüyü pulları hətta kommunallara belə ödəməyib. 1260 manat kommunallara qədər mən ödəyirəm. İşığın pulun qədər mən ödəyirəm. Yəni bu mənim, sırf mənim bacımı qısqancılıq zəminində
yox, tamah üstündə öldürdü. O da ki, qurban olum Allaha. İspat olundu, atları çəkdiyi adamlar var idi, toy yerləri var idi. Bacımın adından gecə bacım yatandan sonra, bilirsiniz ki, bacım o vaxtı siz də efirdə demişdiniz kanalda ki, bacım ağır əməliyyat keçirmişdi, beyin əməliyyatı. Saat 10-dan 11-dən sonra yazıb heç vaxt oyaq qalmadı. O mənim bacımın telefonundan başqa adamlara, nə bilim, kim ona yazılmış, götürüb bacımın adından yazıldı. Hətta bunu məhkəmədə də sübut elədilər. Boynuna aldı ki, bəli, mən yazmışam. Mənim bacıma, mənim bacım necə incəsənətdən, necə namuslu, itməsi, ağır yana. Ya bu adam özü öz xanımının adından mesaj yazır. Özü öz xanımın adından mesaj yazır. Ay balam, bu adam yanında uşaq qala bilərmi? Bəli, Əkbər müəllim onu orada təsdiq edə bilər. Özü öz adından, deməli, özü özü Şəlalənin adından kimlərəsə mesaj yazır. Yaqutun adından. Və Yaqutun adından. Yaqutun adından, rəhmətliyin adından kimlərəsə mesaj yazır. Başqa-başqa kişilərə mesaj yazır. Sonra da gəlir onu göz sübut eləməkdən ötürü ki, Allah sən kiməsə mesaj yazmışsan və başlayır bu adamı öldürməyə. Və o adamlar da gəl görüşə, məsələn, aydınlıq gətirək, görüşə getmir. Və həmin adamlar da dəvət eləyirlər ki, gəl aydınlıq gətirək də, bunu biz yazmışıq, yoxsa yox. Və onlar da görüşə getmir. Zaur, mənə qulaq as, onlar dedi. Bir də ki, bilirsən nədir? Mən ondan üzdə gələndə dedim, qızıllar hardadır. O qızılları boynundan atmışdı. Amma Əkbər müəllim, sağ olsun, araşdırdıq elədi. Həmin bacımın qızılların aparıb hansı lambarda neftçilərdə satıb, həmin adam da məhkəməyə dəvət olundu və bacım orada dedi ki, qızılları gətirib sən burada satmışsan 1600 manata. Bunu da təsdiqini tapdı. Deməli, bacına ait qızılları da götürüb aparıbdı. Bəli, aparıb satıb lambarda qoyub. Və bu nə tər qısqanclıq zəminidir ki, arvadın qızılını apar ginən pul qazan ondan. Onundan pul qazan, burasından pul qazan. 1200 manat sənə verilsin, sən o 1200 manatı aparıb kommunalları ödəmə, ye, xərclə ginən, sonra da qısqan ginən ki, mən səni öldürəcəm, sən belə hərəkət eləmə. Zahir, mən bir ifadə söylüyorum. Zahir, qısqanan adam arvadın Moskvaya aylarla buraxıb, gəlib məndən kartı səni də Əkbər bəyə də təbrik eləyirəm. Şükür Allaha ki, haqq ədalət öz yerini tapdı. Həqiqətən də ədalətli bir qərar çıxarıldı. Çünki belə xüsusi amansızlıq bir ədalətsizlik olardı. Bir insanın ölümü ilə bağlı. Bəli, bir insanın həyatı ilə bağlı və bir uşağın anasız qoyulmasına bağlı. Sizə də minnətdarlığımı bildirirəm, dəyərli vəkilimiz. Mən istintaqda, yəni Yaqut Nərmanın ölümü ilə aparılan prokuror istintaqda və məhkəmə istintaqda iştirak eləmişəm. Mən təqsirləndirilən şəxsi dəfələrlə soruşdum. Ölümün səbəbi ilə bağlı. Dedim ki, bu Yaqut Nərman hansı bir hərəkəti, hansı bir əməli törətmişdi ki, onun cəzası yalnız ölüm ola bilərdi. O sual açıq qaldı, bugünə qədər açıq qaldı. İkincisi də ki, bax, fikir verin. Bir qadının ölümündə təqsirləndirilən şəxsə 17 il cəza verir Azərbaycan dövlətinin qanun vericiliyinə məhkəmə və ciddi cəza çəkmə müəssisəsində çəkəcək. Annan anasın gizlədən, ölümü ilə nəticələnən bir hadisə ortaya çıxsa, onu bu gözləyəcək. Bəli. Amma ikinci bir tərəfi də var. Bəli. Onu öldürən adamın da ehtimal eləməliyik. Onu öldürən adamın da psixologiyasında adamlar ola bilər. O da bilirdi onun cəzası var. Amma dərk etmirdi. O xanımı öldürən də bilirdi ona cəza verəcəklər. Amma bizim həyatımızda, ətrafımızda bu cür mələk kimi xanımlarla bərabər o cür şeytanlar da var. Üzr istəyirəm, kiməsə şamil deyil ha bu. O cür əhmədlər, o birləri də var. Bilirsiniz, yəni hamı... Hamı bilir ki, ölüm eləsə cəza alacaqdır. Amma bəzi kateqoriya insanlar var ki, yəni bütün cinayətkarlar onda psixoloji problemli adamlar deyillər ki. Yəni ki, bütün cinayətkar, cinayət törədən insan bilir, oğurluq eləyən insan bilir ki, onu tutacaqlar. Adam öldürən adam bilir ki, onu tutacaqlar. Yəni kimsə hansısa bir cinayəti törədirsə, o bilir ki, 5 gün gec, 5 gün tez bu adamı tutacaqlar. Annanın məsələsində ehtimallarınıza görə ki, bu qadın itməyib. Çünki siz deyirsiniz ki, mənə sübut eləsinlər ki, o itibdir. Yəni, itkini biz nə ilə sübut eləyirik? Yoxdur. Mötəbə sübutu yoxdur. İtkini, baxın, üzr istəyirəm. Baxın, itkini insanın olmaması ilə sübut etmirlər. Mən yoxam, Rafiq itib. Ondan etmirlər. Verilən mötəbər saat, vaxt və insanın itkisini o şey tələb təsdiq edir ki, mənə kömək elə, tapım anamı. Amma mənə kömək eləyən rədd eləmək yox. İnformasiyaları gizlətmək yox, informasiyaları unutdum yox, mənim itkimi, bəli, nə istəyirsə qardaş? Rafiq bəy, mən sizə bir şey deyim, bu studiyaya gələn insanların bəlkə 90% olub ki, heç bizə ad familiyanı da dəqiq deməyiblər ki də, biz onların axtarışını eləyək. İşarə verir. Amma doğrudan da yanğı ilə gəliblər ki, itkim var. Məsələn, götürək bizim bir qız var idi burada, Mərsiyə deyən xanım. Bəli, bəli. Arzu, Arzu, Lətafət, o heç öz adını bilmirdi.
doğma adı nə olubdu? Atasının adını da bilmirdi, anasının adını da bilmirdi, doğmalarının da adını, heç nəyinin adını bilmirdi. El ağzına nə gəldi, informasiyanı verdi, bu belə olub, bu belə olub, bu belə olub. Amma biz getdik, araşdırdıq, tapdıq, amma anasını axtarırdı. Amma qərəzli deyil idilər. Onlar bildiyini dedilər. Bilmədiyini də dedilər, bildiyini də. Amma bildiyini izləmədilər. Yox, bilmədiklərini də deyirdilər. Niyə? Zaman başqa informasiyalar da vardı ortada. Qərəzli deyildilər. Yox, bilirsiniz, Annanın vəziyyətini və situasiyasını nəzərə alsaq, mən Annanın bu məsələdə nə qədər günahkar olmasını düşünə bilmirəm. Onun qətiyyən günahı yoxdur. Anna xanımın günahı yoxdur. Yəni, bu adam günah düşünərək bir iş görməyib. Bu adam düşünməyib ki, mən anamı itirim, anama xəsarət yetirim. Xeyr, Zaur müəllim, bəzən, baxın, intihar edən insanlar var ki, demonstrativ intihar var, şantaj xarakterli intihar var. Yəni mən özümü öldürürəm, öldürür. Bir də var, özümü öldürərəm ha. Qorxutmaq üçün öldürür, amma biraz dərin olur, ölür. Dərin olur ki öldürərəm özümü. Bax, bizdə olmuş ayağı sürüşüb damdan dəyən yerə ölür. Bax, aynen, bu cür məni ehtimallar axtarıram ki, mən o qızı günahlandırmıram ki, sən ananı itirmisən, qətiyyən, heç onun simasında o yoxdur. Yəni o anasına xəsarət yetirən adam deyil. Amma bəzən kiminsə təhrikinə, uydurmasına, kiminsə bir planına bəzən uya bilir insan. Doktor, sənə quzu kəsim, Rafiq həkim. Axı biz ehtimallarımızı irəli sürürük burada. Ancaq, bizə niyə görə, məsələn, hansısa bir kənddən bir nəfərin durub dediyi hansısa bir kəlmə bizim üçün burada fakt olmalıdır. Mənim üçün fakt o da sübut eləmir axı. O bizi sübut eləyə bilirmi ki, bu ailəsi ayın neçəsində o evdə olubdur? Gəlsin onu sübut eləsin o zaman. Deyilən, bu günləri... Bax o 0-11 markalı, yox. Gəlin real açıq danışaq hər şey. Kartlarla açıq danışaq. Tamam, Ruslangildən başlayaq. Yox, gəlin açıq danışaq. Yox, hələ Ruslangili qoyuram bir kənara. Gəlin o zaman bu 0-11 markalı maşının nə vaxt bu kəndə gəlməsi barəsində dəqiq informasiyanı o bir adam bizə versin. Sizə deyən, bizə deyən, bizə də yazıb. Bizə yazmayıb elə bilmirsiniz. Mən sizi oxuyaram. Bizim, mən bax, öncə dedim. Yox, sizə yazanları bizə də yazıb. Bizi çaşdıran da onlardır. Elə bir maşın var. Qohumlu var da, qohumlu var, Merve xanım. Yəni, amma, o qırmızı, qırmızı maşlı. Bax, burada aparılan araşdırma zamanı adım qədər deyirəm. Ruslan Gildən başqa, Ruslan Gildən ailəsindən başqa, heç kəs o qadının gördüyünü təsdiqləmədi. Təsdiqləmədi, amma mən Ruslan Gildən ailəsini qınamıram. Mənim nədənsə onların ailəsindən şübhəm getməyir. Həmin o ailənin üzvlərini biz qoşacaq ifrə. Həmin o evdəki Anna Gildə çalışıblar, indi telefona qoşulacaqlar. Qısa aradan sonra Aslan studiyamıza gəlib. Ceyranın yəqin ki arxasınca gəlib, bilmirəm. Aparmağa gəlib. Arzumanı sən götürüb saxlamısan da? Mən 88-də ildə Gəncə şəhərində Daroçastan. Aylıq olmazdı, elə bil nə bilim, haradasa da 40 günlük zad olardım, olmazdım belə. Cahar müəllim, deyirəm ki, hamının Allah özünə evlat versin. Heç kəs evlat götürüb axırda belə olmasın. Mən yenə heç nə demirəm, atasının anasını... Bir balamız gəlibdi. Bir bala bizim studiyamıza müraciət eləyibdi. İndi görəcəksiniz siz onu, onun faciəvi taleyini, həyatını və baxın, ekranlarınızdadır. Bəli, bəli. Kimdir bu oğlan? Kimin övladıdır? Və niyə ortalıqda qalıb bu insan? Hardadır bunun doğmaları? Yaxınları, əzizləri, kimlərdilər? Bir bilsəniz, həqiqətən də ürəyiniz parça-parça olacaqdı bu acı, faciəvi taliyə. Həqiqətən də. Dəhşətdir bu. Bu doğrudan da dəhşətdir, deyiləsi deyilə. Mən bir tərəfdən deyirəm ki, doktor, baxıram Arzumana, kimsə zamanında doğur, kefindən aparır, qoyur. Mən istəmirəm, uşaq aparır, qoyur uşaq evinə. Nə analar, nə atalar gəldilər sizə ki, nə valideynlər gəldilər ki, övlad acısı ilə, faciə ilə evlər dağılırdı ki, övladımız olmur, evlər dağılır. Bugün bir uğurumuz var, mən onu dəvət eləmək istəyirəm bura, Xalidə xanımı dəvət eləmək istəyirəm bura. Sən burdan əziyyət çək, zülüm çək insanlara, övlad nəsib elə Allahın izni ilə.
biri də geçsin zamanında kefindən uşağını doğsun, aparsın tullasın uşaq evinə. Hə, salam əleyküm, bərəkallah. Xoş gəldin Fəldə xanım. Xəldə xanım, bilirəm ki, bunu doktora gətirmişsən yəqin ki. Yaxşı eləmişsən. Sizə. Yox. Mən də verirəm sizə. Mənim üçün gətiribdi. Mənim üçün gətirib doktor. Mənim üçün gətirib, elə şeyim olar. Çox sağ olsun. Sənə gətsin, mənə gətirməsin. Fərqi nə ki, sən yemiş, mən yemiş. Nə fərqi var? 3 ildir ki, ginekoloji problemdən əziyyət çəkirdi. Göygöldə anadan olmuşdu, 3 övlad anasıydı. Əsas problem nə idi doktor? Siz izahını verin, zəhmət olmasa. Xanımı biz aldıq, kistası vardı, böyük bir kisti vardı, takip elədik. Bir neçə ay takip etdik ki, bəlkə funksional bir kistdir, geri sorula bilir. Amma bizdən öncə xanım 2 dəfə əməliyyat olmuşdu. 3 dəfə, özür istəyirəm, əməliyyat olmuşdu. Açıq qarınboşluğundan əməliyyat olmuşdu. Biz onu laparoskopi diagnostika etdik. İlk qarın boşluğuna girdiğimizdə laparoskopla biz bağırsaq içində özümüzü gördük. Yəni birbaşa bütün qarın total yapışmışdı. Qarın frozen, bəli. Mənim təcrübəmdə çox olur, amma beləsi birinci dəfə idi. Mən açdım gözümü. Necə qarın boşluğuna dağılmış mıydı? Yox, bağırsaqlar bütün qarının ön divarına birləşib. Qarın nədən olub bu belə? Bitişmədən. Bağırsaq arxada olar, qarının ön divarı sərbəst olur. Bəli. Onun içində, qarının içində az mayı var. O deməli, bu uşaqlıqdan bitişmə? Yox, kesir əməliyyat olub və başqa bir əməliyyatlar olub. O bütün orqanlar qarının ön divarına bitişib. Spayka deyirlər. Spayka. Özü bir var sadə bir spayka, bir var pelvik qarın boşluğu frozuna. Allah Allah. Bütün qarın boşluğu total birləşmişdir. O adam, o zaman bu adamın bütün mədə bağırsaq sistemi də işləməzdir. Yoldaşı özü deyir ki, dəfələrlə mən söylədim. Gəl səni əməliyyata götürək, başqa yerə götürək belə. Niyə gəldin? Amma dedi ki, mən bizimlə sənə getmək istəyirəm dedi. Gördün səni kim xilas elədi? Gördün? Açıq əməliyyata döndük. Var olasan. Əziz naqidimiz. Açıq əməliyyata döndük. Açıq əməliyyatla... Bax, bir insan həyatını xilas elədik. Bax, bir qadınımızın, xalidəmizin, bir bacımızın, bir anamızın həyatını xilas elədik. Mən burada hər gün bir insan həyatını xilas eləmiş olmasam, mən bu proqramda durmaram. Bunu tam məsuliyyətimlə sizə deyirəm. Hər gün bir insanın həyatında əsaslı bizim imzamız olmasa, mən bu proqramda durmaram. İnanın. Və təmənnasız, özü olsun, Allah olsun. Heç bir proqramda belə şey yoxdur. Yalnız və yalnız bizimlə səndədir ki, tam təmənnasız alırıq, müalicəsini elətdiririk, və təhvil veririk. Bu yalnız bizimlə səndədir. Ancaq bizimlə səndədir. Çox sağ olun. Mən də təşəkkür edirəm. Zahir qardaşım, sizə qardaşım deyirəm. Siz başda olmaqla ATV kanalına rəhbərliyinə, sizin bütün əziyyətimizi çəkən bütün komandanıza, ananıza, balalarınıza, ailənizə, doğmalarınıza uzun ömür, can sağlığı arzulayıram. Təşəkkür eləməzdim. Bundan başqa, o cümlədən doktorum, Natiq qardaşım. Bir xəstəmiz də var. Sizə də. Bütün Leyla Medikal Sentrinin işçilərinə buradan öz təşəkkürümü edirəm. Orada mənim hər çağırışıma anam, bacım, qızım oldular. Hər çağırışımda can deyərək gəldilər. Borcumuzdur. Mən də sizə təşəkkür edirəm. Ay, bu sözləri mənim... qəşə əzbərirəm. Sən qəşə mənim balalarıma qovuşdurdunuz. Bir, mən deməmişdim, indi deyirəm. Sizin xeyirxəşləriniz çox olub. Siz bir qazi ailəsinin çırağını yandırdınız. Mənim qaytardınız. Təşəkkür edirəm. Bir həftə saxladıq. Qazi xanımsan sən də. Bir həftə saxladıq, bir həftə müddətində. Çünki o bağırsaqları açmışdım, tikmişdim. Bir-bir, bütün bir-bir. Çist ginekoloji əməliyyatdan əlavə. Bir həftə biz onun bağırsaqlarının bərpa olunması üçün gecəli gündüzlü çeşir çeşdik. Düzdür. Çox sağ olsun, bizə güvəndi. Çox sağ olun, bizə güvəndiniz. Biz sizə zaten her zaman güvenirik. Her zaman size güvenirik hocam. Güvenmez mi? Her şey ağlı oldu. Çok teşekkür ederim. Ve yüzümü tutup buradan deyirəm ki, ben inanırdım. Hemşe bu verilişe bakırdım. Yani doğru verilişe, doğru ünvana geldim. En doğru ünvan bizimle. Bəli. En doğru ünvan. Ben bunu imzasını altından atıram. Bəli. En doğru ünvan bizimle sende. Ən dürüst ünvan bizimlə səndir. Yenə təşəkkür edirəm. Mən burada özüm üçün iki qardaş, siz də bir bacı qazandınız. Bəli, çox sağ olun. Buyurun və bir xəstəmizi də sizə təhvil verəcəyik. Zemfira xanımı sizə təhvil verəcəm. 8 ildir ki, gəl bura, hara gəlsən?
burdan mı danışmaq istəyirsən? ginekoloji problemlərdən əziyyət çəkir. 8 ildir ki əziyyəti var. İki övlad anasıdır. Vaxtım çox məhduddur. Qısaca fikrinizi yayalım sizin. Rəhbər olaraq sizin komandanız Zahir bəy sizə salamlayıram. Ekspertlərinizə salamlayıram. Sağ olun. Həkimi də salamlayıram. Çox sağ olun. 8 il olar. Bilirəm. Onlara doktor baxacaq. Nəsə deyiblər, ancaq eləməmişəm. Sənə ancaq natiq əməliyyat eləyə bilər. Çox sağ olun. İnşallah gəlsin. Nədir baxaq. Problemin əsas? Mənlə danışıb Zahir bəy. Ginekoloji problemi var, prolapsu var, totalis. Biz inşallah onu hansı... Sidik səsinin sallanmasıdır. Bütün. Biz onu həll eləyəcəyik, narahat olmasın. İnşallah. İnşallah. Təşəkkür edirəm. Buyurun doktor, var olasınız. Var olasınız və biz davam edirik. Aslan birazdan studiyamıza gələcək. Niyə gəlir studiyamıza? Nə üçün onu gətirən səbəb nədir? Şəbnəm, bildiyim qədəri ilə məsələ fövqəladədən alındı, fövqəladə təhvil verdi polisə. Bəli. Bu nə deməkdir? Yəqin orada rəy verir ki, burada qəsdən yandırma var. Ona görə də polis araşdırmalıdır. Zahir bəy, mən nə demişdim gəldiyim gün? Şəbnəm, sən belə deyirsən, mən qorxuram. Niyə? Qorxum deyəcəklər ki, deməli bu qız özünün əli var burada ki, əminliklə deyir ki, bu ev yanıbdır. Yox, bilirsiniz necə, yəni kör gözlə. Yəni deyə bilərlər də, sən hər dəfə elə demə. Hər dəfə elə deyirdi ki, yox, cəmaatda elə təsirat yarandı ki, Rafiq bəy, cəmaatda elə təsirat yarandı ki, Şəbnəm əli ilə gedib oranı yandırıb gəlib və əminəm ki, bura yanıbdır. Çünki bilirsiniz niyə, yəni o hadisənin canlı şahidi mənəm. O hadisənin canlı şahidi, bax bu insanlardır ki, yəni yenə deyirəm, o otaqda yanğına səbəb verən faktorlar nədir? Qazdır, ışıqdır, bunlar da heç birisi otaqda yoxdur və kənardan da gözlə görünür ki, yəni gəlin uşaqları dinləyək, çünki buyurun, buyurun. Mən istəyərdim əslində onlar studiyaya gəlsinlər. Lazımdırsa yəni gəlsinlər. Lazımdır, gəlsinlər, mütləq sabah gəlsinlər ki, görək proses necə olmuşdu o evdə. Mən sadəcə olaraq sizə güvənirəm Zahir bəy, yəni bilirəm ki, siz bu ortaya çıxacaq, inşallah. Anna da əmin olsun ki, anası ortalığa çıxacaq. Mən demirəm, diri, Rafiq bəy kimi Zahir bəy, deyə bilmərəm. Mən inanmıram ki, sağ olsun. Zahir bəy, baxın, heç kəs inanmır, mən inanıram, o sağdır. Rahim müəllim, Allah sənin ağzından eşitsin. Allah haqqı, Allah sənin ağzından eşitsin. Yəni, o mən lap inanıram ki, o sağ olsun. İnanaram, o sağ olsun. Amma məhz bundan Annanın xəbərdar olmasına mən də heç bir zaman inana bilmərəm. Zahir müəllim, o çox güclü qadındır. Çox güclü qadındır. Zahir müəllim, azca yol gedirəm. Bir qoca ana göndərirəm, bir dənə şov, bir axı Bakı yolunda deyil o, dedim, mən bir dənə yavaş su görüm, mama dur, Quranı and olsun, hara getsəm, bir qoca ana göndərirəm, o sifətinə diqqətlə baxıram. Çünki ki, mən anam olar. Bilirsiniz, mən burada Annanın biləcəyini heç təxmin belə eləmirəm ki, o bilə bilər bunu. Zahir müəllim, mən ilk öncədən bilsə, dedim, axı bilmir. Bilsə, Anna onu bilmiş olsa, deməli, mən Zahir Baxşəliyev olaraq bu 22 illik təcrübəm də... Deməli, yanılmışam da. Zahir, yani. Mən bir şey deyim. Zahir, bir dənə söz deyim də ola. İmkan verib, bir dənə söz deyim Zahir, yalnız. Yəni, Zahir, dəfə olub ki, yəni sənin verişində necə-necə işlərin üstü açılıb da, neçə ilqa bağlı da işə. Yəni, mən bir sən nəyə təəccübləndirəm? Yəni, bu anamız nə oldu? Hara getdi? Bax, mən sənə bir şey deyim. Ölüm haqqı. Biz məsələn araşdırmalarımın böyük əksəriyyətində bundan şahid olmuşam. Heç bir səs soraq yoxdursa ya gizlənmiş olur, ya xarici ölkədə olmuş olur, tamam. Ya ölmüş olur. Ya. Üç variant var da. Mütləq üç olmalı. Yəni Annanın anası ilə bağlı ehtimallar çox az idi ki, haradasa görmüşük, buradan keçəndə görmüşük, oradan gələndə görmüşük. Birini Ruslangil dedi, həmən çəkildilər dala. Heç bilinmədi ki, Ruslangil onu 3 gün qabaq mı görüblər, 3 gün sonra mı görüblər, 13-də mi görüb, 12-sində mi görüb, nə zaman gördükləri bəlli deyil. Amma dedilər ki, görmüşük. Amma mən belə deyirəm ki, özar, qadın elə bir lup belə görmüşük. Və o gündən bugünə bu qadını haradasa gördüm deyən yoxdur. Yəni bu qadını, bax belə götürüblər, gizlədilib, Zahir müəllim, o fiziki cəhətdən güclü qadındır, fiziki. Aslan gəlsin studiyamıza. O çaya düşsə də o çıxa bilən qadındır. Yəni yıxılsa da çaya, onlar güclü olurlar, çıxacaqlar. O gizlədilmiş bir adamdır. Necə sən, nə var? Hoş gördük Aslan. Şəbnəm, onda sabah həmin adamlar da bu studiyaya gələ bilirlərmi? Deməli, fövqəladədən bugün sənədlər göndərildi polisə. Şəbnəmgilin evlərinin yandırılmaq ehtimalı var.
yandırılmaq ehtimalı. Qəsdən mi? Bir kəlmə söz demək istəyirəm ki, bilirsiniz, insan düşmənçiliyi eləyəndə də kişi kimi eləyər. Hər zaman bu sözü deyirəm. Ama mən bilirdim ki, mənim sözü... qarşımdakı düşmənlərimin qeyrətinə bələd olduğum üçün də bu evin yandırılma ehtimalından bu qədər əmin idim. Mən danmıram ki, mən sadəcə sifarişlə olduğundan əminəm. Mən buna görə sən yandıran susuram. Adamı mı tanıyırsan, yoxsa... Mən ehtimal eləyirəm, baxın, ehtimal eləyirəm. O sifariş ilə ki, o evi yandıran kimdirsə, o inşallah ki tapılsa, çünki hər tərəf kameradır, güman eləyirəm ki, yəni tapacaqlar. Şəhərdən bir şey soruşum səndən. Qoy bunu sabah soruşaram mən səndən. Bugün soruşmayacağım, bunu sabah soruşacağım. Aslan, hoş gəldin. Ananla görüşmədiniz. Səbəb qalb azal mənim. Nə, əvvəla nətərsən? Abala, biz tərəfdə bir söz var, deyirlər ki, ayaq üstü keçinmisən. Elə bir ki, ayaq üstü doğrudan da da, yəni səni mən, axı mən deyir ki, mən səni belə qoyub getməmişdim, mala. Sən niyə bu günə düşmüsən? Zarmədim, mən Qızılca çıxardan sonra 12 kilo çəki atmışam. Yəni ağır keçirdim, çox ağır keçirdim. Və ondan sonra dedilər biraz gözləməsən, karantini gözlədim, sonra gördüm, tək mənəm də işte, yəni necə olacaq. Onları qoydu piqraqa, mənim bura gəlmək səbəbim tamamilə başqadır. Və mən burdan üzümü tuturam. Hamımız məndən burada böyüksüz. Hamımızdan da kiçik mənim. Məni heç kəs qınamaz. Və dünənlərim az qalmışdı ki, dünən. Və bunu şəraiti yaradan şəxsən mənim anam oldu. Çox xahişim doktor. Artıq doktora çox böyük minnətdarlığımı bildirəm doktor. Yəni siz necə? Mən anamı getdim gətirdim. Mən maşın sürə bilmirəm. Mən boğuluram. Mən konkret boğuluram. Mən anama dedim ki, ana sən mənim başımı tacısan. Hər şeyin öz yeri var. Məni heç kəs qınamasın və burada TikTokda izləyənlər də. Dünən mən TikTokda heç tezdən çıxıram səhər saat 5-də. Allah zəhər mənim canı sağlasın, Allah balasını saxlasın. Sağ olsun, dəstək oldu, sürücü vəsqəmi aldım. İşləyirəm. Azdan çoxdan 5 man, 10 man çörəyimi qazanıram. Söhbət ondan gedmir. Amma sadəcə olaraq, yəni necə deyim, gələcək fikirləşim mən futboldan söz edəcəm, deyə bilmirəm o sözləri. Çünki niyə yenə də anamdır. Yenə də anamdır. Amma mən onu deməsəm ki, ayıbdır. TikTokda canlı açıb 3000 hesabınızda pul oturur. Kimin hesabına oturub? Bəli, Nabatın hesabına 3000-ə yaxın dürənlərin pul yığılıbdır. Və məni, bir xahiş edirəm Zarman, mən anamın elədiyi şey, məni evdən çıxartdılar. Gecə ilə məni evdən evyəsi çıxartdı, qaldığım bağ evində. Ay Ceyran, bu 3000 manatı hardan yığırsınız siz? Nə olar, onun yolun qaydasını deyin, bizi gediyor traktorda da, bizim də bu televiziyada nə işimiz var? Zarman, 3000-ləri, 5000-ləri biz də yığaq da oradan. Zarman, bilirəm, vaxt azdı, amma sadəcə olaraq mən onu demək istəyirəm. Valla bu boyda zülüm çəkib, hamının sözünü götürənə qədər elə gedib oturalım ki. Mən heç kəsdən... O sağırım ora, deyim əmin. Zarman, mən heç kəsdən, mən indiyə kimi canlı açıb, TikTokda deməmişəm ki, mən filan... Dayan görüm, 3000 manat pulu kim yığıbdır, kimə yığılıb? Bəs kimin puludur o pul? Bəs niyə deyirsiniz ki, qalmağa yerimiz yoxdur, yaşamağa yerimiz yoxdur, filan yerə gedə bilmirik, filan şeyimiz yoxdur, bizə yeməyə kömək eləyin, bizə kimin dəstək olun falan. Kimin sözü ilə yox, ayma, bir dəqiqdən deyim. Millət, deyir, elin gözü tərəzidir, atan adamlar var. Nə göstəriləcək? Nə göstəriləcək? Danışa bilərəm. Yox, yox, sən niyə danışsan? Sən Ceyransan, ver ora mikrofonu, qızım. Hər şey göstəriləcək, Zahir müəllim. Rəşqan da, sənə məndən söz deyim. Adamı səhv Sən hələ təşəkkür eləməkdən, camadə. Mən deyirəm adamı səhsələm. Mən anamı getdim, Esmir xanım getdim, xayiş edəm. Mən deyim, qutarım, xayiş edəm. Artıq üzr istəyirəm də, xayiş edəm. Mən deyim, mənim vaxtım yoxdur. Mən xayiş edəm. Mən getdim, anamı gətirdim, Esmir xanım getdim evindən evimə. Gətdim bağa, dedim olsun. Bayram günü, ayın 19-u gecə mənim stolum azdan çoxdan tapışdı. Stolum darmadağın oldu. Kim dağıtdı? Və mənim bacım elədi bunu. Nabat. Bəli. Anamla gəldik burada bayram konsertinə dəvət edin. Buradan ayıbdır çıxdım, gəldim, mənim bacım xeyir, sağ dur. Ayıbdır sənə. Bacı, qardaşa deyər ki, sən övrəc üçün həsrət qalasan, bu qarğışları eləyərlər adama. Tərəfim tutum, Nabatinə Ceyran günahkar çıxarırsan, sağ ol, Allah köməyin olsun. Mən, Allah səni qorusun. Mən də sənə sözüm yoxdur. Mən bura niyə gəldim? Çünki məni heç kəs qınamasın. Heç kəs məni qınamasın ki, Aslan anasına qarşı yenə aqressivdir və ad qoyur ki, Aslan məni evdən qovdu, xeyr. Yağış yağırdı, nə cür yağış yağırdı? Mən Allahın sözü, Aycının danışı var, yoldaşımın, xayiş edirəm da. Arvadın salmışdı, sən niyə çalırdın? Mən sənin ananam, niyə məni salırdın çölə? Taksini çağırıb, Mehriban xanım. Pulum verib, mənim mindirib, salıb getmişəm. Salmaq üçün əsas deyil. Siz analıq eləməlisiniz. Əslində bu çox gözəl bir fikrə gəldi. Oradan da. Biz bunu yəqin ki, sabah davam eləyəcəyik. Mən əslində Aygünü də burada görmək istəyirdim ki, görməsin. Və ümumiyyətlə, heç kim analıq statusundan istifadə eləyib, heç kimə əzə bilməz. Və yaxud da ki, atalıq statusundan. Yetər ya, yəni...
Elə qardaşa, bacıya da bu statuslardan istifadə edib insanları əzməyinizi bəsdir, nə artıq? Yəni olmaz. Hətta bu övladlara da aiddir. Valideynlərə də aiddir. Yəni insan o statusdan istifadə eləməməlidir, sui-istifadə eləməməlidir. Əgər sən tərbiyəni düzgün qoymusansa, o hörmət sənə qoyulacaq. Qoyulmalıdır. O hörməti söyə-söyə qazanmaq olmaz. O övladlıq valideynlik deyil, valla. Və bunu gəlib o məqamda istifadə eləmək düzgün deyil. Düzgün deyil ki, mən sənin ananam, bax mən sənin ananam, mən sənin anama, mən sənin ananam. Bu insan insanıq, biz. Bir yerə o qədər deyərsən, artıq bir yerdə beynimiz error verər. Və həqiqətən də doktor, olmaz. Ana elə statusda olmalıdır ki, mən onun analığını görəndə hiss eləməliyəm. Baxışından hiss eləməliyəm, oturuşundan. Mən anamın qapıdan girişindən artıq biləm ki, mənim anam qapıdan çıxır və mən neyin əməliyəm? Mən neyin əməliyəm artıq? Sabaha günü götür gəl bura. Götür gəl, sizin yanınıza gəlirlər də doktor.